Buyur Pervana. Mən də hər kəs salamlayıram. Ekran qarşısında bizi izləyən çox dəyərli izləyicilərimiz. Təşəkkür etmək istəyirəm ki, yaxşı ki bizi izləyirsiniz. Sizin sayənizdə biz də buradayıq. Gününüz gözəl keçsin və diqqətiniz bizdə olsun. Bugünkü verilişimiz doğrudan da çox gözəl, möhtəşəm keçəcək və bir çox açıqlamalar olacaq. Bəli, kimdən? İzləyin biləcəksiniz. Demək dostlar, sağ verirsiniz. Deyirsiniz ki, sosial məsələlərlə bağlı sizə müraciət edə bilərik. Əlbəttə, bu bizim həmişə, hər zaman bu sosial məsələlərlə bağlı vətəndaşlar bizə müraciət edib, yenə də müraciət edin. Bu məsələlə bağlı bizim heç bir çətinliyimiz yoxdur. Yüksək səviyyədə siz qəbul olunacaqsınız. Və ana xətti ilə sosialdır. Hə, amma kim, məsələn, bu anonslar verirlər, səhər efiridir, o da yaxşıdır. Əhval ruhiyyəmiz necə yaxşı olur? Bir gün, ay, oxşarlar gəlib. Nə oxşarlar gəlib, biri gəlib, baxıram, deyirəm, ay başa dönüm, heç sənin o adama bir damca oxşayan yerin var. Bax, Eygiz, mən oğlana dünən sual verdim, siz burada bizim, deməli, İlyasa oxşayan idi deyəsən. Amma mən oxşadıram amma onu. Yox, mən dedim ki, kimsə məsəl üçün atır bizə ki, sən bu insanı oxşayırsan, mən baxıram ki, mən bunu oxşamıram axı. Ona görə sual verdim ki, bəziləri səhv başa düşüb, deyirəm, sən özün oxşadırsan, yoxsa kimlərsə 5-10 oxşadır. Onlar da gələcək, digərlər də gələcək, çox maraqlı açıqlamalarımız olacaq. İlahədən gözəl bir mahnı gəlsin, qəşək, qəşək. Ondan sonra qomaqlar artıq, haycan. Bu mahnı həmişə, sən deyirsən ki, bu mahnı yox, cəmaat elə bilir ki, mənim başqa mahnım yoxdur. Hansı mahnudur? Gedəcəyəm. Mənə daşlayanlar, sən o mahnını oxumasa. Buyurun, gəlin, gəlin, tez qaçırım, İlahə xanımın gözəl bir mahnı gəlin. Təşəkkürlər. Çox sağ olun, çox təşəkkür edəm. Çox təşəkkür edəm, ürək. Saçın rəngi var, qəşəkdir. Əyləş, sən burada əyləş, sən orada şəhərdə ürək istəyirsən, əyləş. Oturaram, fərq yox. Sən burada əyləş. Çox sağ olun. Çox gözəl. Pərvanə bu mağımdan zəhləsi gedir. Mənim ürəyim gedir. Nə bilim, xoşu ki, həbibim, I love you. Nə gözəl sözlərdir. Mənim sənə ehtiyacım var. Yox, narahat olmayın, siz nə bilirsiniz ki, gəlməyin? Aydın əlimi almışdı ya, keçən dəfəndə deyəndə ki, kostümünü dəyişib gəlib. Kostümünü dəyişib, hə, bu, nə yaxşı. Nə gözəl. Amma dəbi ötümdə. Təzə kostüm. Təzədir, amma dəbi ötümdə. İki xanım niyə qapqara geyinib? Bugün belə seçmişiz, qara ilə geyinib. Ağ detallarla qara paltar bugün belə seçmişik. Aydın məlim, siz kostümünüzü neçə ildən sonra dəyişmişsiniz? Bu da hadisə. Bizə nə var, bizdə birini geyinirik. Azərbaycanda qəbul olunur ki, tünd rənglər kişilər tərəfindən qəbul olunur, geyinirik. Siz xanımlara nə düşüb, qapqara geyinirik? Ən elit rəng qara rəngidir. Qüsurlarımı bağlamaq üçün geyinirəm. Köksünüzdə demək istəyirsiniz, eləmi? Qüsur deyil, o da bir gözəllikdir. Siz gərək belə daha çox... Mən də gözəlliklərimi bir az da artıq göstərmək üçün deyilirəm. Valla 60-cı illərdə əslində dolu xanımlar daha gözəl görsənirdi. 60-cı illərdə, intibat dövründə. 60-cı illərdə artıq arıqlayırlar insanı. Sovetin dövründə deyirəm də, bizim mamalarımız... Sovetin dövründə necə idi, bilmirəm. Mən Sovetdən sonra... Qalmışdı, hə, o. Onu pərvanə bilər, Sovetdən... Hə, qalmışdı, yəni. Yadıma gəlir, 2 yaşım var idi, nədələr var? Deyir, mən piyanar olmamışam, piyanar olmamışam. Eygiz, 1988-ci ildə 15 sentyabrda Abşeron rayonu Novxan kəndində anadan olmuşam. İndi piyanaram, yoxsa yox? Oktyabriyat olub. Mən piyanar da olmuşam, oktyabriyat da olmuşam. Oktyabriyat olub da. Kamsamol da olmuşam. Valla, ən gözəl dövrü yaşamışam. Siz olmuşsun, anar olmuşsan, sən də olarsan. Mən də olmuşam. Yalan danışma, 15 yaşın var sən. Çatdıra bilmədim. Söyüdülər asılar. Söyüdülər. Mən olmuşam komsomol. 3 ay. Bir vaxtı komsomol olan, indi də olsaydı aktiv iştimaiyyətçi olacaqdı. Yəni, bəzi təmbəllər özlərini sortulamaq üçün, o komsomol belə getdi. O bizim tariximizin bir hissəsidir. Yeriyəm şirkətdən gəlirəm. Anam sizə salamlar var, sizə salamlar var. Çox təşəkkür edirik. Yəni, o biraz səhətində problem vardı. Əslində, video bir müraciət eləmək istəyirdi. Çox, dünən bir maraqlı bir hadisə oldu. O dərmanla atmalı idi. Dedim, mama, bir dənə stop qoy, zəhmət olmasın. Dərmanları qoy qırağa. Ekran, televiziya kanalını çevirdim, verilişi. Sizdə artıq başlamışdı. Dedim, anam, bax, art terapiya deyiləm. Arvad da mənə baxıb, art terapiya nədir? Dedim, zahil yerəm də. Yəni, sənət vasitəsi ilə, televiziya vasitəsi ilə insanların müalicə edilməsi. Hətta muğam vasitəsi, musiqi vasitəsi ilə bilirsiniz də. Niyə fikir verirsiniz ki, kilisədə və yaxud məsciddə Quran ayələri, muğam vaxtları?
altında. Çünkü o daha insanın beynini rahatlayır. Hatta o dünyaya da insanlar gedende yine de Yasin o muham latlarıyla okunur ki insanlar sakitleşsin. Düzdür mü doktor? O beynin hücreleri birdenbire kimisi itirirsen pis təsir edilebilir. Anam dedim ki bundan sonra derman atmamıştan evvel hiç olmasa askina onsuz da sevimli verilişindi de bu veriliş müsbət emosiyalar verir. Biz bəzən bu verilişlerin değerini bilmirik. Hollywood'da milyardlar xərclənir ki, komediya filmleri çekilsin. Niye? Cəmiyyətdə olansa bir gərginmə ya onlarda yoxdur. Gərginliyi aradan kaldırılsın. Bu gərginliyi biraz aradan kaldırılsın. İlgəm şu hamıya da mən onu arzuluyorum ki, gərgin olmasınlar. Gərgin olanda bizim verilişə baksınlar. Bəzi adamlarla bizim mübahisələrimizə fikir verməsinlər. Bütövlükdə bizim verilişə baksınlar. Və doktorların her birini de salamlayır anam. Bizim tamaşaçılar, geri gelmiş tamaşaçılar o hissesi əladır, süperdir. Bu hisse yani yaşla bağlı. Burada biraz, biraz nəsə hiss olunur ki, yaşla bağlı. Kişi məclisidir bu yandan. Biraz ağır yana belə. Qadın şairidir, zayıfdır. Gəlin siz zəhmət olmasa, bu məsələni biz müzakirəyə bir qərara gələk, gəlin. Bu kızın taliyi bizi çok narahat edir. Yox, kız, deyirəm, kız xanım gəlir. Kız, kızdan, deyirəm, bu kızın taliyi, maşallah. Zeynep. Al, da, danışmağa çok meyillidir. Ürəyi doludur bu kızın. Həm oynama. Oyna, teyləmə, dəymə, klopkaya dəymə. İşləyir, əl bunu. İşləyir, işləyir. Hı, ver ona. Salam, evvel salamlayıram. Əgiz müəllim, yani... Xaş edelim ki, danışım da benimle ulaşıyor. Siz bize bak deyin. Ben için bundan çok dolu deyin Allah hakkı. Buyurun, bunu əziyyət verirler. Nedir sizin probleminiz? Bunu qabaqçadan, yani əvvəlcədən danışmak istedim. Bunu qabaqçadan turlamışlar bir eşya kimi. Ben bunu yeğe durdum. Dedi ki, yeğe dur, kartuzet sen olsun. Bu kız sizin neyinizdir? Bacımın uşağı, deyin ki, mənim. Sizin birinci özünden danışın. Demek siz ailəlisiniz? Yok, ailəli değilim. Olmuşsun seç. Aile bir defa olmuşum, sefer oldu. Uşağım ölüb qayıtıp gelmişim. Uşağınız da Əhməd'e getdi, qayıtınız geldiniz. Uşağı oldu, baxmışsınız. Bu kız demek sizin bacınızın kızıdır. Bu kızın anası sağdır. Xəstədir, hə. O da kağız köz yolu çöldə, yola çıxır, gedir. Bəs harada yaşır, kim baxır o anaya? Ata yurdunda qalır, öz-özünə baxır, oraya hiç kim baxmır. Ama buna baxmışım. Heç kim baxmır ona. Və əri haradadır? Bu kızın atası kimdir? Atası yoxdur. Yoxdur atası. Atası yoxdur. Yox. Ümumiyyətlə bilir kız ki atası kimdir? Atası yoxdur, bilir özü. Bilmir. Atası yoxdur atası. Yox, o yox, sənin xalandır. Atası, atası yoxdur da bunu yöntər deyim, danışa bilmirəm. Rəhmətə gedib yoxsa başa düşmədim, necə atası? Rəhmətə gedib, çoxdan ayrılır. Ayrılır, bu qadın deyir, psixoloji xəstədir, ruhi xəstədir, bu kızın anası. Bu ruhi xəstə olan qadın, necə olub ki, uşaq dünyaya gətirib? Bax, ben bunu sizden soruyorum. Necə olub, ailə qurub? Sağ, Əgiz müəllim, sağlam insandı. Aile olub, dəs görmürsünüz, yoxdur ki. Əgiz müəllim, sağlam insandı. Bunların başlarıdır. Bunlar sağlam adamdırlar. Yani bunlar bir tane başlarındadır problem. Siz sağlam adamdırlar, deyir başlarında yazıqlar. Sağlam neyi deyirsiniz? Sağlam neyi deyirsiniz? Fiziki sağlamlığı deyirsiniz? Fiziki cəhətdən sağlam. Mental cəhətdən. Fiziki iki xəstəlik var. İki xəstəlik var. Fiziki xəstəlik, bir də ruhi xəstəlik. Belə sağlam deyirəm, bədən sağlamdır. Bədən siz fiziki sağlamlığı deyirsiniz, amma xanımın ümumi olaraq ruhi və psixoloji problemləri var. Və hətta onun, baxın, bədən əllərinə, qollarına, ayaqlarına, motor artıq gecikmələri var. Psixomotor inkişafında ləngimə də var. Əlbəttə bu deyil ki, bu qızı. Amma ki, çox belə yaxşı danışır ki. Gecikə bilər, və biz onu dinləməliyik. Görək, onun, bizim verdiyimiz qərar onun, ona xoş olmalıdır, o razı olmalıdır. Ondan ötürü de biz onun atası, məsələn tutaq ki, biz öz başına hansısa bir addım atarıq, sabahlarım onun atası çıxar ortalığa və deyər ki, siz nə haqna, siz mənim övladıma qərar verirsiniz. Qərar verirsiniz. Atası yoxdur, əgiz mənim, atası yoxdur. İrləndikcə bu deyir ki, mənlə qal deyir, pensiyan al mənlə qal deyir, irləndik. Bu kız demek başa düştü, daha bildi ki, ata məsələsi gündəndə deyil. Keçin bunun bacısına. Ama bir o... şey de dəqiqləşdirək də, belki xanım yalan deyil. Yalan demir, babası atası bilmir. Niye yalan desin ki? Babası atası bilmir. Kız özü de deyir ki, atam yoxdur da. Soruşuram Zeynep'den ki, Zeynep atam var deyil yox. Ay Elgiz, neçə illərdir bu iş? Elə şeylər çıxıb ortalığa axırda ki, hamımız belə və qalmışıq ağız ayırıq ki, bu nə idi?
Zeynep, sen yani ona göre de yani ben neye göre deyirəm? Bir dənə budur, bu da xəstədir. Yox, indi kimdən danışırsan? Kimdən söhbət edirsən? Yəqin vaziyanlığa gedirlər də. Yox, bax, indi hal-hazırda. Bir də nə dəxli var ki onun şey? Yox, yox. Biz bilirik ki, usta nə var nə yoxda. Biz bildik, bu qızla bildik nə var nə yox. Xəstədir, onu öz bir mənə danışır heç. Detallara varmayaq. İndi keçdik, bir dəqiqə. Ay xanım, siz dəhşətsiz. Qoy sual verim, cavab verin də. Mən sual verim, siz cavab verin, xahiş edirəm. İkimiz də danışırıq, anlaşılmır heç nə. Demək ki, belə, bu qızın taleyi belədir, bu yazıq qızın. Anası da bildi ki, yolda demək, kağız-kümüz toplayır, onu satır, onunla dolanır. Özdə tək qalıb bu dəqiqə. Satmır, Eqiz Məlik, mən xəstədir, çıxıb gedirim. Çox vaxt mən baxmışam, çöldən mən yığmışam bunları. Evdən qaçır, çıxıb gedir. Eqiz Məlik, çıxıb gedir, yanı gəlmir. Bir də qoysun, illərindən gəlmir, o uşaq, o qıza yadırmırlar. Mən gətirirəm. İllərindən gəldim, aydındır. Keçək indi bu qızın taleyinə. Demək siz gördünüz ki, vəziyyət belədir. Bu qızı götürdünüz, evladlıq kimi gətirdiniz yanınıza. Əziz müəllim, bunu... Neçə ildir baxırsınız bu qıza? Bunu 8 ildir, yəni bunu atdılar, qo başdan danışım, nə olur Əziz müəllim. Yəni, mənə çimdə oldu, buna əziyyət verir, düzdür, bilən başa düşürəm. Kömək eləməmişəm, zulüm veriblər buna. Amma fikirlərinizi qırıq-qırıq izah eləməyin də, başdan danışın, biz də oradan nəsə bir şey çıxara bilək. Bu insanı atdılar, yəni son zəngini də özüm elədim, öz pulumla. Yəni ki, gördüm bu ağrını itirdi son zəngi, bir iki aydan sonra ağrını itirdi son zəngi sonra. Yəni, hamısı üstümə düşdü ki, sən olsa boş gəlirsən də, xəstəsən, qısan xəstədir, buna yeyə dur, evlat kimi götür. Mən dedim, yaxşı, inandım onu, dedi ki, bunu sənin qayıdıb əlindən almayacaq. Dedim, nə kartını, nə özünə, əlini vurmayacaq ki, bir sıra və yaxın yemək, dedi, yox, hamısı. Həmən bu danışan, həmən bu danışan bacım, bax, şov deyən. Bura şov deyil özü də, yəni bizim bura şov deyil. Problemi danış, hə? Demək ki, bu bacılar etiraz edir ki, sən bunu götürmə, qoy küçədə qalsın. Başa çıxma. Küçədə qalsın, yox, müəllim. Bunlar dedik ki, götür saxla. Dedik, götür saxla. Sonra 8 il, gördürək ki, mən zorun çəkdim, neçə illərdir. Sonra kart düzətdim, 8 ildən sonra. Bunun əvəzindən karta olmuyor ki, mən özüm baxmışam, öz çiçək baxmışam. Demək ki, sən kart düzəldəndən sonra qırğın düşdü. Dəvə başladı. Pula görə. Pula görə. O dil mənə ver, bu dil mənə ver. Dişmə, dişi bax, dişi 8 aydır ondadır. 8 ildir mən baxmışam, 8 aydır hanımın dişi pul alır. 4-5 ma pul alır, bunun dişi hanım. Onlar indi götürür, bacın götürür bunu kartın pulunu. Onlara dişin düzəlsin də, mən əlində başından aldım, dərmanı verir, bax ona bax. Dərmanı verir, siz deyirsiniz ki, kartı da götürsün, bu mənim yanıma gəlsin, mən götürürüm deyirsiniz pulu. Mən pula görə demirəm, Əqiz müəllim. Buna görə nə qədər vicdansızdır ki, bu neçə aydır yatmır. Heç olmasa bunu 5 dəqiqə yatırmır, dərman verir. Dərmanla durur, vicdansızdır onlar babşi. Bu axşam bax, mən dərman verir, yatıb bu. Doktor sağ olsun, dərman aldı bizə. Siz Zeynəbi baxmaq istəyirsiniz, yoxsa yox? Getdi o gün dərman aldı bizə, sağ olsun. Siz Zeynəbi yanınızı saxlamaq istəyirsiniz, Yeganə xanım? Mən öyrəşmişəm, bunu öyrəşmişəm. Yəni, mənim döyüsü də bu, mənə əl qaldırır, yəni, sən o gün demədim, bu, mənə əl qaldırır, bağışlayıram mən bunu yenə də. Deyə bilərəm, dənə. Uşağı pozublar, əl qaldırır insanlara. Çünki bizdə qohumlar... Qohumlar əl qaldırmır, danı da olsun, Əqiz müəllim, indi əl qaldırır. Başa çıxdı, imkan verir, gör, güzlə deyir. Kim, bu xala? Ev əl qaldırır, obisi xalalarım əl qaldırır. Hamısı varıdır, üstümə gəlirlər, Allah haqqı. Niyə gəlirlər? Hamısı mənlə varından yarışır, taytuşlarımın. Neçə dənə taytuşum var da, hamısı iridirlər. Mən xəstəyəm deyə bu gün deyəm, hamısı iridirlər. Halalar mənə başa düşmədi, Allah haqqı, başa düşmədi. Bu, babat baxırdı, yaxşı baxmırdı bu, babat baxırdı. Babat baxırdı. Babat baxırdı. Məsələn, babat dedikdə, yəni ki, yeməyə zaman pişirir, yoxsa qoyur? Məsəl üçün, yaxşı vaxtı-vaxtı demirdik, ya filan kəsə get, yəni onların evində qal, elə demirdi. Elə mən nə yedim, onu yedi, yəni idi. Mən nə yedim, onu yedi. Sən nə yersən, onu yedi. Onu yedi. Peynir yedim, peynir yedim, şor yedim, şor yedim, belə adamdır. Bu, küs deyil ki, küs deyil ki. Sən incitmirdi? İrləndikcə bu deyək ki, mənlə qal deyək, pensiyanı al, mənlə qal deyək, irləndikcə. Pensiyanı al, mənlə qal. Pulu verməyə mən idarə edəyim. Sən buna razısan? Bunların narazı da öyləmək, prosto bacıları elə damdır. Sən ümumiyyətlə kimdən qalmaq istəyirsən? Sən kimdən qalmaq istəyirsən, Zeynə? Onunla qalmaq istəyirəm. Bəs sən dedin ki, bəs keçən dəvə dedin ki, məni hökumətə verin, mən istəyirəm hökumət. Üçün gəncə doldu, mən yalan deyirəm, xəstəxanaya qoymuşam, 5 minə damırım, yalnız ona görə olanı deyirəm uşağa. İndi qulaq asın, siz baxmaq gücünüz var bu qıza? Gücüm var, prosto onlar mənə təmin gücdən salıb, biraz gücüm var, onu da qoymurlar, uşan vermir. Kartı üstündə, kartı üstündə, kartı üstündə, peysə kartı üstündə qırğındır. Bir bacı, yəni orada mən hölgə görmüşəm, cıngılı yəni. Bir dəqiqə, Şahsənəmdir bacı onun adı. İndi Şahsənəmdir danışacaq. Hələlik, qısaradan sonra qaldığımız yerdə davam edəcək.
Demek şikayetçi olduğunuz tərəf danışmaq istəyir. Adı nədir xanımın? Şah Sənəm. Şah Sənəm xanım danışmaq istəyir. Deyir yeganə dedilər, hamısı yalandır. Mikrofon götür. Bu düz deyir. O ev dəlidir. Biz mən neçə bacı olmuş, bəki 5 bacı olmuş, o ev saxlamayıbdır. Gif varın, sözüm deyib. Sən o göyəti bağlayırdın ha. Onun pullarını kimə verirdin? Özün yığırdın. Xalam deyir ki, özünə götür, özümə götürürdüm. Bu düz deyir, bu düz deyir. Böyük düz deyir. Alo. Salam Şah Sənəm xanım. Salam, buyurun, eşidirik sizi. Burada danışalım. Bəli, bəli, buyurun. Bəyək məlumə dedim, o yeganəli bizi boşlayır. Zeynəbə kəmələ məsəsindən edin, başqa şeyləri açıqdan çıxan, o da bir abroda, biz də bir abrodayız. Ay xanım, sakin sakin danışın, telefonu yaxın tutun, asla-asla danışın. Biz heç nə başa düşmürük, tərpətməyin telefonu, buyurun. O yeganəli də başını bıraxın bizimlə, əgər yəni hər şey açıq danışsa, o da bir abroda, biz də bir abrodayız. Zeynəbə kəmələ məsəsindən edin, həqiqətən kəmələ ehtiyacı var. Kimin başını bırakar? Yok, yeganen dedikleri boş veriyor, hastalık. Vay vay vay, dehşet. Yalan deyirler kızım, ben hemen hastalık değilim, ben de hastalığım, bakın. Görün, Pavan Hanım, ben hastalığım, bakın. Ben bir dakika diyen gözde geçerli, necə? Yaşlı bir kişiyle kalır, atamız yaşında bir kişiyle. Onun yerine yanına, evvel yine bakırdı, 8. 8 yıl yalan değil, 2 yıl bakıp. O da öyle bakmağa Allah kessin, özüne hamıdan yaxşı bakır o. Bəs siz niyə baxmamısınız yaxşı? Yaxşı, bu onun uşağıdır da. Siz niyə baxmamısınız? Qanun deyilən bir şey. Bacı hamının bacısıdır da. O uşaq kimin qəyyumluğundadır? Səsi biri gəlməyə. Bir dəqiqə, imkan verir də xanım. Qırıq-qırıq danışırsan, uca da məsəbləşir. O uşaq kimin qəyyumluğundadır? Əgər bir insan birinci dərəcəli əlildirsə, o adam mütləq kiminsə qəyyumluğu altında olmalıdır. Çünki o özünü idarə edə bilmir. Ortancıl bacımızı öz başına götürüp gelip laf yaptı. Onu qayyum eləyir. Yok, ben sual veririm. Hiçbiriniz tamam, düzgün cevap. İmkan ver daha. Öz başına götürüp gelip laf yaptı. Siz qanun vericiliyle həmin o kızın qayyumluğu kimdədir bilirsiniz? Ortancıl bacında. Ortancıl bacında. Ortancıl bacında. Bəs niyə baxmır ona? Ortancıl bacında o sənət var mı ki? Bəli. Niye bana nasıl yaxşı baxır? Öz başına götürür. İmkan verir. Benim sualıma cevap vermirsiniz. Ortancıl bacın həmin o sənəti bizə təqdim edə bilərmi ki, doğrudan da bu kızın adı nədir kızın? Zeynəb. Əlimiz qolumuz zəyir. Aidiyyəti qurumlara zəng eləyin, özləri onu araşdıracaq. Aidiyyəti qurumlara mən zəng eləməkdənsə, sən gətir sənəti. Mehdiyyə baş şahsadə, vurun komputeri, sizdə çıxacaq. Ya özler de deyirlər ki, bacı da deyir ki, qayyumluq ondadır. Səndən aldılar. Bir kəlmə deyim də, onu deyirəm. Mənim adımı çıxartdı. Gözlüyün xanım, bir dəqiqə gözlüyün. Mənim adımı həmən bu qız çıxartdı. Bunun da arası yoxdur. Bax, bu uşağın hələ, bu dəldir, bu dəldir. Bu məndən dağılırdı Allah haqqı. Bunun adından çıxartdı, o mənim adımdan çıxartdı qayyumu. Onun adına, onun iki dənə uşağı var. Həyatda baxa bilməz o buna. Bak gedin qonşular var da gedin çəkiş yapar. Bu neçə il baxıb o bacı? Mən qaldığım çəkiş yapar, mən qaçmıram deyib buradayam mən. Neçə il baxıb? Həyək günahı olmasa bura gəlmərəm. Zeynəb ümumiyyətlə baxıb qəyyumluğunda olanda. Baxmayıb, bu baxıb bir cay baxıb bu. Elgiz müəllim, təhsilə buradan Bakırdan Şamirə yollayıb, anı da olsun Allaha. Vicdansızdır o qadın. Demir ki, baxdı heç yerə, bu əhir cəhətindən başı yoxdur axı bunun böyrəyi, bunun başıdır. Bunun təhsilini yollayıb səmtirə. Demir ki, bu insana baxdı heç yerə yolda bə. Allah xalığını yolda çəmkirə. Sən ələ getmirsən. Ailə qurmuşam, bir dəfə seyfəldə tüsüyor. Yox, deyir, bəs yaşlı adam var, deyir. Yalan deyir, əgiz mənim, o taksidir. Əşilaf var, əşilaf özü bilər. Sakit durur, xatirə. Zeynəb bilir, o taksidir. Zeynəb, sən o deyəndə ki, yaşlı kişi var evdə, sən başımı sağırdın aşağı, var evdə? Bu taksidir, gecənin əri var, yaşlı, düzüldür. O elə bilə taksidir, o bura eşitmir, eşitmir elə deyə, sən başını çatmır buna, bunu eşitmir. O kişi buna deyə ki, sən başını çatmır, deyə uşaqlar düzdür, deyə uşaq düzdür, sən üçünə deyə uşaq düzdür. Taksi sizin evə taksici kimi gəlir, yoxsa bu yeganənin əri kimi gəlir? O mu? Qohumu kimi gəlir, hə, qohumu kimi gəlir. Yaşlı kişidir. Yaşlı kişidir. Öz dədəsi yaşlıdır, dədə yaşındadır. Dədəsi də yaşlıdır. Dədəsi də yaşlıdır, qohum kimidir də. Mən istəmirəm, hər sözü danışam. Şahin yanı, qardaşım Şahin yanı bir yer durmur da, yəni Şahin evi... Uşaq dönüb, bu qızı, Zeynəb, neçə yaşın var sənin? 24. 24 yaşı var. Məncə dövlət müraciət edilmək üzərindən bu qız şovada qala bilir. Bir dəqiqə, imkan verir. Olsun da siz... Siz 10 qəpik cibinizdə taksi pulu yox idi. İndi siz deyirsiniz ki, bu kişi taksi üçün. Sən də pullar harada ki, taksiyle gəlirsən? Yox, qardaşım göy aparı, onun rəqiz müəllim. Mən yox, qardaşım gəlir, qardaşım pul verir, onu göy aparı. Adınız nədir? Yox, bir lafıza tutaq ki, ələ getmişsən, bizim deyimiz alarsın. Getməmişəm, rəqiz müəllim. Yeganə xanım da ortadır, gəlin soruşun. Ay, Yeganə xanım.
O sizin şəxsi həyatınızdır. Şəxsi həyatınızda kim var özünüz bilərsiniz. Ola nə biz qarışaq. İmkan verin də nə olar? Başıma dönüm. Bax 2 gündür ancaq qırıq-qırıq fikirlərlə öz fikrini bizə izah eləmədən nəyisə elə bir örtbasdır eləməyə çalışırsan. Biz ay başıma dönüm. Biz uşaq deyilik burada. Bura gəlmərəm yoxsa. Xanım biz uşaq deyilik. Sizin hər biriniz bu dəqiqə o qızı ona görə saxlamaq istəyirsiniz ki, onun pensiya kartına sahib çıxarsınız, hərdən birindən də onun qabağına nəsə bir yeməyə bir şey atasınız. Heç birinizin canı ondan özünü yapmıyor. Mən də ona görə deyirəm ki, qoyun dövlət sahib çıxsın Zeynəbə. Dövlət sahib çıxsın, dövlətin himayəsinə verək. Uşaq rahat olsun, yoxsa sizin aranızda biraz da məhbul gedəcək. Baxacaq da hükümet baxacaq. Amma xəstəyə baxmaq da. Ha? Hayatını oynamasın. Alo, bir dakika, alo. Şahsanam Hanım. Daha tanışır sonra dayandırır sizi, İlgin Məllim. Bir şey olmur, bir defa tanışır, ben de fikrinizi bilim de. Buyurun, buyurun. De, deyin de. Aydın tanışır. Ben ona sağlık dedim, Zeynep ondan niye aldık? Ben Zeynep oydum ona dedim ki, al sağla. Eve adam getirir, bir tane vagonda kalır. Atası yaşında kişini getirir Zeynep'in yanına. Öyle şey olar mı? Yalan deyir. Özü kardeşim eve adam yığır. Ben senin kardeşim deyir. Göğerti satır. Ben kardeşim eve adam yığır. Yalandı valla. Yani onu da keçdi. Bu şahın pensiyasını aparır, loterya alır. Ne deyir? Loterya alır. And ola Allah'a. Bir güne 10 tane, 20 tane loterya. Bu kadın sıktı. Allah'ın da olsun. Ergiz Məllim. Yaşı bir tane kulak açın. Ergiz Məllim. Bir tane bakın. Deyir 8 girdi. Ben Zeynep'e bakıram pensiyasını yığıram. Soruş ki Zeynep'e bir kestin yığıb mı? Ama ben 6 ayda 2000 yığmıştım. Yalan diye karta yığılmıştı müəllim. Deyin hamısını kestin versin de. Bunu ev dikeceğim ben. Bu kızın pulları. Bu hamısı karttadır. Kestin yerine koysun oraya. Oradan ben pulumu götürürler. Bunun pulu götürür. Hamısını kestin yerine. Yok eyni Elgiz Bey bir şey var. Ben yığmışam bəli. Uşağa bir bakırsa kart bunda olmalı. Bunu yerine koysun. Bu pul hala. Uşağa bir bakırsa kart. Bir gəbim yok. Bir danışaq. Bir danışaq buyurun. Bak dövlət olarak biz bunların her ikisine pul veririk. Değil mi? Birinci grup olarak ve ona bakıcı, himayeçi olarak pul verir. 80 manat pul verir. Yeri gelmişken bir dakika yegane, bir dakika gözle. Yegane imkan vermir ki kimse nesil desin. Burada birbirinizi iki bacı, dört bacı birbirini bir abone edin. Biz de yalan danışırız. Biz de imkan vermişler. Yegane, bacılar seni ona göre merhum etmek istiyorlar ki senin özünde problem var. Yani hem sağlamlığında hem de... Benim problem yoktu. Gel sorduğunda... Ve böyle bir adam ikinci özüne okşar bir adamı saklayabilmez sözsüz ki. Burada dava çok özel idi. Kriminalist de bilir o dəqiqe. Pensiya kartındaki o vesayet üstünde değil. Bəli. Ve o bacılar da buna olabilir ki iftira atırlar. Bu həqiqətən de o eləyirsə olmazdı. Bunun öz sağlamlığında problem ola ola Zeynəbə baxa bilməz. Ona görə bacılar yığışıblar Zeynəbi o bir bacıya verirlər himayəçi olaraq. İndi isə artıq orada pul söhbəti olduğuna görə yegana gəlib o pulu təzədən qaytarmaq istəyir. Yegana baxırsa Zeynəbə sözün həqiqi mənasında o pul yeganədə olmalıdır, o idarə eləməlidir. Bir dəqiqə. Zeynep təcili sürətdə bu aileden alınmalıdır. Bir dəqiqə sakitləş. Təcili sürətdə bu aileden Zeynep alınmalıdır. Uyğun təhsilatlar var Sosial Xidmət Agentliyinin yanında. Oraya yerləşdirilməlidir, pensiya kartı da həmin idarəyə verilməlidir. Zeynəbə o sərf edilməlidir. Yoxsa bu dava çox su aparacaq. Yəni, aydındır, indi qəyyum kimdir o qadın danışmaq istəyir. Bu arada siz gəlin, Şahzadə xanım danışmaq istəyir. Sən bacın, görək o nə deyəcək. Siz gəlin xanım. Buyurun, zahmet olsun mikrofon verin ona ya. Buyurun, neçə yaşınız var sizin? 76 yaşınız var. Harada yaşıyorsunuz? Şehirde. Neçə evladınız var? Evladım yoktu, ikisi de rahmete gidip yoktu hiç ne. Allah rahmet eylesin. Neçə yaşlarında? 54 yaşında biri de, 53 yaşında da biri. Vay vay vay. Hiç neyim yoktu, tek evladım. Vay Allah, Allah'ın hükümeniz olsun. Sağ olun. Xəstələndilər yazıqlar, ha? Xəstələndi, biri 20 günün içində heç dərdi bilinmədi, getdi. 4 ayda ölüb. Allah özü köməyiniz olsun. Sağ ol, qadan ölüb çox. Bəs sizə kim baxır? Heç kim, hələli özüməm. Tək qalırsın? Hə, tək. Bəs bu evlatlarımız qız oğlan idi, yoxsa iki qız idi? İkisi də oğlan idi, yox. İkisi də oğlan idi, subay öldülər. Bir evlidir, iki uşağı var, ayrı olurlar onlar. Böyük. Bu uşaqlar nəvələr gəlib sizə dəymir? Yox, o bir oğlu Germaniyada olur, qızı da başqa evdədir.
Kızı oğul Germaniyada, kız da ərə gedib. Kızı da başqa evlidir. Bəs üçüncü ölən? İkinci evli deyildi. Mənə görə evlənmədi o heç. Ay Allah, canım canım. Sizə görə evlənmədi. Neçə yaşı var idi? 54 yaş. Aa. 54 yaşında qədər anasına. Siz sonra peşman oldunuz ki, niyə evləndiniz? O qədər olmuşam. Deymişəm də, həmişə deymişəm evli. Deyirin ki, gəlinlər qaynana istəmir, hara gətirim onu. Səni qovalamalıdır, elə lotca evlənmirəm, ikimiz oturmalıyıq. Heç nə idi olmadı. Vay, vay, vay. Yaxşı, bu 54 yaşında, 54 nə yaşdır ki? Qəfildən 20 günün içində xəstələndi də öldü. 20-cə gün içində? 20 günün içində. Ay Allah. Ürəklə bağlıydı görəsən. Bilmirəm, demədi nə ilə bağlıdır. Balinsədə elə 4 gün qaldı balinsədə, ondan da qutardı. Yo, polisiyaya niyə apardınız? Problemi nə oldu? Nə diagnoz qoydular? Nə diagnoz? Dedi ki, ya, balinsədə deyib, qaraciyər qılab, safsim qutarıb. Haa, serroz olub, qaraciyər serroz. İçən idi? Yox, elə də içən deyildi. Hepatit olub onda yani. Ne bileyim. Ha, elə də içən deyil sözü. Heç vaxt şikayet yok. Yani kampanyada, ha, məclisdə bilə şeydir. Səssiz olub. Qaraciyər bildirir. Vaxtında ki gidib yoxlatdırmırlar. Ola bilək hepatit olub o. Bir de ancaq içməkdən deyil ki bilirsiniz də, bərbərdə də o keçə bilir, dırnaqdan da keçə bilir. Hepatit. Bilirəm. Birində olan da keçə bilir. Ama mənim üçün bilirsinizdən maraqlıdır. Birisi çox maraqlı bir adı var ananın. Aşağı Fatma. Yani ki qədim adı. Hə ana? Qədim adı. O, onun hansı rayonundan siz əsliniz, hardan? Qazaqda. Hə, aydındır. İkincisi də ay Elgiz müəllim. Hə. Buna oxşar xanımlar çoxdur da. Biz bilirsiniz ki. Mənə baxın, çox üzr istəyirəm Aydın xanım. Bu xalasını ki belə qucaqlayır. Bu gedib hökumətdə sən qala biləcəksən? Mikrofon. Hə? Tam məcburam. Qohumları çoxdur, uşağı çoxdur, qohumum. Tam məcburam. Qohumumuzun 5 uşağı var, yox, nasıl? Bu xalamdan ayrı qala biləcəksən? O bilmir, qalaram, nə qalmıram? Çünki qohumumuzun 5 uşağı, 10 uşağı var, əmələ gedir, utanmır, əmələ gedir qohumları bunun. Varı qohumları, bunu evə qoymur, varı qohumları, yemək qoymur. İmkan vermir ağzını açsa. Yox, indi görəm ki, sən bax, yeganə başqa sual verir sənə. Mən deyirəm ki, mənə bax hələ, sənə deyir ki, sən hökumətə verilsən, xalasız qala biləcəksən orada. Nə qalmıram, tabi təri qalaram. Çünki bu qardaşlar istifadə edir, ay sağ ol, istifadə edir qardaşlar, pul olla istifadə edir. Hə, aydındır, aydındır, hə, başa düşdüm, buyur. İstifadə edirlər sənə. Hə, demək ki, nədə, indi sən tək tənha qalırsan, haradadır sənin evin? Xuturda. Hə, xuturda qalırsan. Bəs sən kim qulluq edir, özü də kim olur? Hökumət verib bir dənə qulluq eləyən verib. Sən Allah, hökumət demək qulluq eləyə bilir. Sosialda müraciət eləyəndə onlar baxılçı verir. Nə yaxşı, nə yaxşı. Əla, əla, çox gözəl. Yaxşı baxır sizə, gəlib gedir. Baxır. Çox gözəl. Ay Zeynəb, niyə ağlayırsan axı? Zeynəb, nə oldu sənə? Niyə ağlayırsan? Nə Zeynəb vidalaşır? Mən indi gözümə görə gəlmişim. Bir dəqiqə, hə? Sağ olun, civiniz dolusu, bizə kömək elədiniz üçün. Sağ olun, kömrəli. Sağ olun. Hangi qohumlar çoxdur, hə? Gözünüzdə deyirsiniz problem var. Problem bu gözüm görür. Çox dəyərli Leyla Qəhrəmanova, Türkiyə və Hindistanda ixtisaslaşan, Səudi Ərəbistanın Kral Xəstəxanasında uzun illər çalışan tibb üzrə fəlsəfə doktoru, cərrah, oftalmoloq. Demək sizin həkiminiz Leyla xanım olacaq. Nə yaxşı. Leyla xanım çox dəyərli, çox peşəkar həkimdir. Bildiniz? Görürsünüz necə nurlu həkimdir. Olsun, Allah çox, olsun. Çox gözəl həkimdir. Oftalmologiyanı çox gözəl bilir. Və xarici ölkələrdə işləyib uzun illər, ən əsası, ən çətin Səudiyyə Ərəbistanın Kral xəstəxanasıdır. O xəstəxanaya düşmək özü belə çox çətindir, nəyin ki, orada çalışmaq. Amma bizim doktorumuz orada çalışıb uzun illər. Və nə ola bilər qadının gözündə sizcə? Siz pis görürsünüz. Bu vəbşə görmür heç. Göz təzyiqiniz var, yoxsa? Bilmirəm, anam, yoxlatmamışam. Şəkər ya başqa bir xəstəliyiniz var olmağına. Ola bilsin hansısa bir xəstəliyinin, ya şəkərin, ya ola bilsin qan təzyiqinin. Ola bilər. Narahat olmayın. Müayinə edib gələn verilişlərdə. Heç məndə yolda izləyib də. Amma indi siz müalicə olan vaxtı gərək ağlamayasınız, biraz toparlanasınız. Çünki o indi əməliyyat olsa, müalicə olsa siz o gözdən. Allah özü köməyiniz olsun. Narahat olmayın. Hər şey yaxşı olacaq. Çox sağ ol. Var olasınız. Narahat olmayın. İnşallah əməliyyat eləyərik lazım olsa siz. Yox Leyla xanım, nə lazım olsa eləyəcək. Əlbəttə ki, lazım olsa bizim xəstəxananın şoförünü də göndərəcəm.
biz biraz uzaq yerləşirik bilirsiniz də. Gəlib sizi evdən götürəcəklər. Evdən götürəcəklər sizi. Çox təşəkkür edirəm. Leyla xanım, biz hansı xəstələri qəbul edirik? Əslində göz problemləri olan bütün xəstələr ixtisasımdır. Mən mirvari suyu, glaukoma, qara su, şəkərin yaratdığı fəsadlar, eynəkdən azad olma, çəp gözlüyü və digər xəstəlikləri müalicə və əməliyyat edirəm. İnşallah anamıza da kömək olarıq. İnşallah, inşallah, inşallah. Doktorun müraciət etmək istəyənlər, aksiyamızda iştirak etmək istəyənlər 010-523-22-51 010-523-22-51 Bak, bugün mənim gözümü yaxşı görən vaxtında. Hərdən gözüm, bak necə görürəm indi. Könül demədi, özüm dedim. Hə, birdən amma görmürəm də. Bak, çox qəribədir, elə bir gedir. Hamı da olur. Niyə olur görən, ay doktor? Gözüm birdən gedir, bak, məsələn, görmürəm. Bak, indi elə qəşək görürəm ki. Bilirsiniz o. Məsələn, necə yatmışsınız, necə dincəlmişsiniz? Aaa, ondan asılıdır. Mən onu əslində özüm deyirdim ki, bu ondan asıl deyə. Yaxşı yatanda, normal, məsələn, 6 saat yatmaq lazımdır, düzdürmü? Ən azı 8... 8 ən azı. Mən hə 6 saat yatıram. Ay, Elgiz bəy, necə Pərvana xanım deməli ki, yaş da bağlıdır. Axı, xoş deyir o, həmişə deməyi. Deyir, da deyir, bir sözlə qədər təkdir. Gör, vecimi almıram, daha demir. Artıq bilir. Əla cavab edir. Bu cavabı alqışlamaq lazımdır. Bəli. Bəli, hacan. Ay, senin üzün gülür. Ay, Zeynəb, üzün gülürsən, can. Ay, Allah. Ayırıb versinlər. Onların bir-birinə bağlılığı var. Məncə də yeganə çox gözəl baxır ona. Yeganə ona yaxşı. Onlara onu ondan alıb. Abi keçən dəfə mən bir şey fikir verdim ki, Zeynəblə oynayanda Elgiz o qədər sevinirdik. Yəni mən Zeynəbə diqqət ayırım. O hər adam onu bunu bizə kim deyə bilər dəqiqdir? Heç kim necə? Ya, qonşu. Ay. Yo, baxır hansı. Yo, indi baxır hansı. Neytral adam. Bunu bizə deyə bilər. Qonşu da deyəcək. Kim var hətta? O da deyəcək ki, şəxs. Qonşuda hansı var? Gülzarə xanım, qonşudur. Ay Allah. Gülzarə xanım. Bəli, bəli. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Orada siz tamaşaçılar salamlayıram. Çox sağ olun, Allah razı olsun. Bu ailə haqqında nə deyə bilərsiniz, buyurun. O xanım var, o xanım düz deyir. Nə deyir, düz deyir. Onun babası var, ora. Mən o kətdən mal alırdım. Onun babası gəlirdi orada qonaq kimi. Hətta o qız qaçırdı oradan. Gedirdi, bax, o xanım gətirirdi. Onun bir atası var idi. Pasteldə yatırdı, bərbat günündə idi. Ona köməkli eləyirdi, yəni yardım eləyirdi. Belə o xanım nə deyir, vallah düz deyir. Haqsızlığa onun babası çox naxaq yol verir. Onu üzr istəyirəm müsaadəmə görə. O deyir, heç kimləsə də yaşayır. Boş deyir, yalan deyir, Allahından qorxsun. O, heç kəsdən yaşamır o qız. Kızın özündə problem var. Amma insansı ona baxmayaraq da o atasına da, ondan sonra o qıza da köməkli eləyir. Necə dədən qaçıb o qız, bax Allaha and olsun, mən gedib öz gözümlə görmüşəm, o qızı gedib gətiribdir. Aydındır. Demək, qaynar xəstə daha bu zəng. Bu belə, yəni demək istəyirəm ki, siz öz vətəndaş mövqeyinizi bildirmək üçün qaynar xəttə ora yazmışsınız. Kim bu xanım haqqında? Yəni bu şəkildə biz ulaşmışıq bu qadına da. Və siz deyirsiniz ki, qadını dedilər, hamısı düzdür. Bax, mən gözümün şahidi olmuşam atasına baxdığını. Mən gözümün şahidi olmuşam qız kömə qaçıb gedib gətirdiyini. Hətta bazarda onun bir bacısı var, zibilliklərdə yer yığır. Bax, mən o qızın heç nəyiyəm. Yəni, çöldə bir mal alanın biriyəm. Üzr istəyirəm, fadəmədir. Yəni, mən onları gördüyümün şahidiyəm. Siz nə mal alırdınız ki, bunlardan? Mən onların kəndindən üzr istəyirəm fadəmə görə etdirdim. Xiyardır, pomidordur, bax belə bir şeylər alırdım. Bu da nə var ki? Kərəvəz var, diskdir. Kərəvəz, ay sağ ol. Yəni, mənə üzr istəyirəm, mən prosta haqsızlığa dözə bilmədim. Ona görə mən zəng elədim ki, Allahımdan qorxdur. Təşəkkür edirəm. O qızın özündə də problem var. Əlbəttə var, var, var. Mən təşəkkür edirəm. Çox sağ olun, vətəndaş mövqeyinizi ortaya qoyduğunuz üçün. Çox sağ olun. Yaxşı, onda mən yeganəyə bir dənə sual verim. Yeganə, məhkəmə oldu qəyyumluğu səndən aldılar. Məhkəmə olmadı, xeyr, yox. Ya mən döydürərəm, onu aldıram, vurduram, döydürərəm. Döyüb əldən qəyyumluq almaq mümkün deyil, qızım. Qəyyumluq məhkəmə yolu ilə təyin olunur. Məhkəmə olmadı, döydürərəm, mənə əlimdən kartın ikisini götürür.
Aa, siz götürün. Kartı götürməyə qəyyumluq hesab edirsiniz. Qoyun bir dəqiqə, araşdırım. Əgər doğrudan... Hədə qəyyum orada öz başlarına obisi qıza kəsirəm. Onun iki dənə, üç dənə uşağı var. Baxa bilərim, mənə dəlidir. Yox, mən başqa şey deyirəm. Sizdə idi qəyyumluq əvvəl. Qəyyum birinci özüm cəbcəndə, özümdə idi. Əlbəttə özüm cəbcəndə. Sənədləri bu düzəldim də. Ay, başqa bir dəqiqə. Bir dəqiqə, aydın, icazə ver. Sənədləri yeganə xanım düzəldi. Baxın. Ay, balam, adam qəyyumdan pensiya kartını ayırt eləyə bilmir. Bir imkan ver, görüm nə deyir. Beş bacı, bir dəqiqə bağışla. Beş bacı bu qızları düzəldi. Yox, ay, yeganə, bir dəqiqə sən susaydın. Ama 300 pensiyanı koy bir qırağa. Pensiyanı koyun. Beyninizden çıxardın pensiyanı. Qəyyumluq sənə. Ay, qəyyumluq bilmir. Bilmir nədir qəyyumluq. Pensiya ilə on başa düşür ki, yəni pensiyanı mən almalıyam. Qəyyumluq baxıcılıq, sosial xidmət var, baxıcılıq onu deyir. Mən özüm düzəltmişəm. Yox, bir dəqiqə sən susun, bir dəqiqə zəhmət olmasa gözlə. Baxın, iki xanım. Aydın, sən imkan verirsən. İki xanım sağlamlığında problem var. Aydın, icazə ver. Mən suallarımı verim, cavabımı alım. Ondan sonra nə qədər danışsan danış, bir imkan ver. Ver. Xanım, qəyyumluq budur ki, müraciət edirsiniz məhkəməyə ki, bu adam qalıb ortalıqda tək. Buna kimsə sahib çıxmalıdır, buna kimsə qəyyum olmalıdır. Sənədlə, icazə verin, icazə verin. Mən fikrimi izah edim, diqqətlə qulaq alsın mənə. Ondan sonra məhkəmə əsaslandırır, evə baxır, ailəyə baxır, duruma baxır, onun psixoloji vəziyyətinə baxır. Müəyyən bir işdən sonra qərar çıxarır ki, bu uşağın qəyyumu kim ola bilər? O artıq onun qəyyumu olur, yəni onun sahibi olur. Onu heç kəs onun əlindən ala bilməz. Belə bir prosedur olub sizdə. Bəs onu deyirəm də qulaq asın. Siz danışdınız, mən qulaq asım, siz qulaq asın. Cavab versin, buyurun. Məhkəmə ilə olunmuyor. Məhkəmə olunmuyor. Demək ki, bunun qəyyumluğu yoxdur. Yoxdur, qəyyumluğu üçün. Ağlıma görə. Qəyyum sənətdən verim, yoxsa deyib get götür. Sənətdən, müəllim, xeyr. Hamı sənətdən verir. Hamısı məndə deyib get hamısı. Və onu gətirdə başıma dönün. Bazım zırvamsın, mən sənətlərim. Yox, yox, o kökdə var da. Çılıbsa da kompüterdə kötüydü olmalıdır da, əlbəttə ki. Aydındır, biz bunu şey icra hakimiyyətinin əlindən öyrənərik. İcra hakimiyyəti bunu mənim adımı görür. Bəs biz sorğu göndərərik ora. Onlar bizə cavab verir. Bir də bir məsələ var, çox uzunmuş. Bayaq dediniz, nə tikirəm, ev tikirəm. O pensiyanı verirlər ki, o yesin, ac qalmasın, onun dərmanlarına versin. Bu dəqiqə onun belə burada danışması öz-özünə, onun dərmanlarını vaxtı-vaxtında verilməməsi deməkdir. O pulu özünə xərcləyin, xahiş edirəm sizdən. Siz yaxşı baxırsınız, demirəm. Sözünü görmür bunu. Mənim özüm, bax, soruşun, öz yıldığım əl qabarının işlədiyim puldur, mən onu timişəm, adı sana. İndi vaqonda qalırsan, yoxsa evdə qalırsan? Hazır deyil. Əgiz mənim, hazır deyil. Töymüşəm daşqın. Yəni ki, o pul oraya sərgiləyir. Daş töymüşsən? Hər şey töymüşəm, pulum biraz pulum. Süphane hanı. Süphane gəlsin, çəkiliş eləsin. Dərmanlarının bir çox səsini. Təkiliş istəyirəm mən, mənim kəm verirəm. Adı cümlələr üstümə Allah'ın olsun. Şəmkir ayıldı. Eyni zamanda niyə gələn? Sənə heç o dərmanlarını veriblər onun havayı, düzdürmü? Yox, o təsir eləmir. Verilmir, yox, təsir eləmir başqa şeydir. Hökumət sənə onun dərmanlarını verir. Dərman verir. Üstəlik Heydər Əliyev fondu da dərman göndərir, əzar göndərir. Mən bilirsin, nə üstünə köklənmək istəyirəm. Bir dəqiqə sakitləş, xahiş edirəm. Bütün bu şeyləri də qoyaq o tərəfə. İki xəstədir də, hər ikisində sağlamlığında problem var. Problem olduğuna görə yeganədən o kartı da, o qəyyumluğu da götürüblər, veriblər o bir bacıya. Sadəcə, neçə bacım var sənə? Neçə bacım var sənə? Neçə bacım var? Qızım, neçə bacım var, yeganə? Yiyirsən, yiyirsən deyib. Sual verir, kişisən sual verir. Neçə bacım bacısınız siz? 6 bacım. 6 bacım. Həmin 6 bacım. Bu iki nəfərin üstünə söhbət o kartdakı vəsaitdən gedir. Siz başa düşmüşsünüz və bütövlükdə görürsünüz. Və bu adamlar utanmırlar. Bu xəstənin puluna. Dövlət bunları hər cür şəraitə yaradır. Bu xəstələrin puluna göz dikiblər. Qardaşım, bunun atası xəstə olub, yaşlı adam olub, ona baxın. Və bu adam ömründə cavan adamla ailə qurmaz. Lap hətta münasibətdə də olsa, yaşlı adamla münasibətdə olar. Çünki bu atası ilə bağlılığı vardır. Bir, bunu həkimlər bir şey ola bilirlər. Və bu, şəxsi həyatıdır. Bu, kiminləsə münasibəti ola bilər. O bacılar bundan silah kimi istifadə edirlər. Əgər bacılar, yezlələr, nəvələr yaxşı adam olsaydı, yaxşı normal icma olsaydı xaricdə kimi. Daha bizdə kimi yox, ancaq bacıma, anama və s. Xaricdə kimi yaxşı icma olsaydı bunlara baxardılar. Bu qızın indi problemi var, Pərvanə xanım çox düzgün tutdu. Ola bilər ki, eyni dərman verilib çoxluğuna, ona təsir eləmir. Dozası dəyişilməlidir, formatı dəyişilməlidir ki, o belə olmasın. Siz bayaqdan fikir vermişsiniz, o qız mənə baxır, o qız mənə baxır, danışır. Və mən bilirəm onun üçün nələr edir, nələrdir o, nə üçün mənə baxır. Onun gözünə gəlir. Onun da yeganə xanımla çox ruhi bağlılığı var.
Yani bizi buradan deyirik ki dövlətə verək. Düşünürəm ki Aydın xan mənim onların digər bacıları var ha mübarizə aparan hal-hazırda kart üstündə. Heç onlarda da normal deyil durumlar yəni. Bəziləri xəstədir. Ailədə ümumi durumlar normal deyil. Bəli, bəli. Ona görə məncə birinci yeganənin sağlamlığı ilə bağlı biz müəyyən şeylərə baxmalıyıq ki, əgər yeganə Zeynəb xanıma baxmaq istəyirsə, ay Pərvanə xan, birinci biz yeganəni sağlam etməliyik. Çünki yeganədə də problem var. Görürsünüz mənim kimi. 8 numara baxmışam da Əgiz müəllim ola bilər də. Onun adını başlandı. Bilmə danışıram. Onda gələsən. Onda mənim gəl, onu mən istəsə çoxdan. Aydın nə qərar verək? Qızı hökumətə hökumətin verilməsində kömək olan yardım çox. Yox, gəlin belə deyək. Gəlin araşdıraq. Bir dəqiqə alo. Dayısıdır. Şahin sənin dayındır Zeynəb. Alo. Bilirik. Alo. Salam Şahin bəy, buyurun. Eşidirik sizi. Salam, salamlar. Bu məsələ ilə bağlı nə fikirləşirsiniz? Biz qızı hökumətə təhvil vermək istəyirik. Onu özümüz baxırıq, onu hökumətə ehtiyac yoxdur. Onu kim deyir hökumətə veririk? Kim baxır hal-hazırda? Kim baxır hal-hazırda? Onu qatırdıb aparıb, onu burada xalaları var, onu burada dayıları var. Onu hökumətə nə veririk? Qəyyumluq hansı xalasızdadır hal-hazırda? Qəyyumluq bizdədir, Şahzadədədir. Qəyyumluqdan danışıraq, qartdan yox, qəyyum, qəyyumluq sənədi, qəyyumluq. Şəhsənəm hamısı deyir. Şəhsənəm deyir, bu insan da şəhsənəm bu. Baxın, gör, vaqa, sen şəhsənəm dedin, şəhsadədədir. Bunların adları hamısı şahla başlayır, sultanlar, şahlar. Heç adlar. Ondan sonra imperatorlar. Bəs siz əgər deyək, çox şəhsənəm. Oğruyub aparır, ona iş sürdürəcək, o cinayət taşıyan odur. Şahin bəy, bəs niyə görə qəyyumluğu olan adam Zeynəbə niyə baxmır? Hansı səbəbdən baxır? Kim deyir baxmır, onu o gəzmək adından oğruyub aparır. Kim oğruyub aparır? Oğruyub aparır yeganə. Ya biz özüm buradadır. Zeynəb deyir özüm getmişəm. Zeynəb, sən oğruyuruz yeganə. Yeganə sən oğruyuruz. Birisi bundan da xəstədir, sənə o bundan da xəstədir, bundan da dəlidir. Ay Şahin bəy, Zeynəb qeyd edir ki, şiddətlə bunların üçün ən ağıllısı odur. Sakit durun, bir-bir. Yeganə səni oğruyursa özün getmirsən. Özüm gəlmişəm. Özü gəlib. O dəli, o pisdir. Bir də qeyd elədin ki, bayaqları dayı sənə şiddət göstərir. Dayı sənə şiddət göstərir. Yox, mən demədi. O xalamdır, xalamdır. Dayı döyübsən. Yox, xalamdır, xalamdır. O xalasıdır, hə. Sən döyüb. Açılı sən getmək istəmirsən də onların yanında. Yeganə neçə ildir baxırsan sən bu qıza? O elə adam. Əlbəttə, dayı haradaydı? 8 il sən baxanda bunlar haradaydılar indi? Hər şey qəyyumdur. Pula görə, götürdən mikrofonu. Pul üstündə də örməkdir. Pul məni maraqlandırmır. Pul üstündə bu şey əşyadır mı deyirəm, dərmanı vermir. Yanlar ağında don düşür, buz sallanır. Uşaq nəyəcək ustada gəl mən yanıma. Bax, baxmır, axı, baxsın gəl mən yanıma. İcra hakimiyyətin yanındakı imadərlər şurası var. Mən nə qədər vaqonda bu uşaq vaqonda olsa, qar yağır, göydən. Uşaq mənim yanımda dur, vallaha and olsun, deyiniz mənim. Siz, gərək! Gəlin mənim yanıma. Baxırsa, özünüz, ben neyinə yanımda uşaq da. Uşaq ona kömək eləyəsiniz. Heç o uğramıram, özü gəlir, işkəncə görür, gəlir. İşkəncə görür, işlədirlər, mən işlətmirəm bunu. İşkəncə görməsin, mənim yanıma gəlməz bu. Orada məhəbbət görür. Elgiz bəy, istənilən halda bizim qərarımız daha məntiqlidir. Bu xanım ən azı Zeynəb 6 ay bu ailələrdən götürülməlidir. Və buradan da müraciət edək, icra hökumətinin yanında bilirsiniz ki, əlaqədar bir qurum var, himayədarlıqla bağlı. Sonra polisin bunlara nəzarət edən ailə həkimləri var poliklinikada. Bunlar birləşib bir komissiya yaratmalıdır, qrup yaratmalıdır. Bir insanın həyatı ilə, hətta o hansısa bir psixoloji xəstəliyə mübtəla olubsa, onun həyatı ilə bu qədər oynamaq olmaz. Yəni biz, baxın, biz bəzən hər şeyi dövlətdə istəyirik. Dövlət nə eləməlidir bu insanlara? İndi gedib onun evinin yanında da bir polis postu qurmalıyıq ki, bacılar, xalalar, dayılar bunun pulu üstündə bir-birini qırmasınlar. Və olmazın bir-birinə qarşı iftiralar atmamalıdır və qurban da Zeynəb olmamalıdır və Zeynəb də evdən qaçmamalıdır. Və biz də bu dənə insanlar, bu sizin veriliş komanda olaraq Zeynəbin həyatı ilə, taleyi ilə maraqlanmamalıyıq. Bax, nə eləməlidir dövlət? Biz haçına kimi belə olmalıyıq? Yalandan mentalitet belədir deyirik. Yeri gəlmişəm mentalitetin burada bir... Mentalitet xanımı da vardı, o həmişə mentaliteti müdafiə edir. Biri də buradadır, bax, o müdafiə edir. Mentalitet belə deyilədir, mentalitetin çatışmayan cəhətlərdir. Biraz qabağa getməliyik. Aydındır, çox özür istəyirəm. Qoşulmaq istəyən insanlar var, qoşulmaq istəyən insan var. Deyir, açıma verəcəm mən. Aha, aydındır. Bu arada siz əyləşin zəhmət olmasan, siz gəlin o kişi. Siz, bəli. Sizi qəbul elədik. Əyləşin, əyləşin.
Salam. Necə istəyirsiniz? Mikrofon götürün. Buyurun, Allah sizi var eləsin. Neçə yaşınız var? 54-cü ilə 68-69 arası yaş. Hə, çox gözəl. Gəldiniz bizim verilişimizə. Fransız verilişdə bir dənə də olmuşam, bəli. Aha. Bu ikinci dəfə. Gəldiniz nə ilə bağlı? İndi gəlmişəm, daha görürsürəm. Birinci müraciətiniz nə ilə bağlı idi? Birinci müraciətim ZOB-la. ZOB-la bağlı idi. ZOB-la, elə heylə durur ZOB-um. Hə, maricə istəyirsiniz. Mən elə biləm, bəs Anar bəyəm. Yox, ZOB-la gəlmişəm sizin yanına birinci müraciətə. Əki, bu niyə gəlmirsən bu verilişə? Anar mənim yanına, Anar doktor. Bəs onu dinləyəm, soruşam, ZOB-dan danışırsan. Bəs sən nə ilə gəlmişsən, nədən tərə gəlmişsən deyirsən? Gəldim, bu niyəm Anar doktor görə gəlmişsən də. Prostatlara qədər. Öldürəcəkləri bunlar məni. Sən niyə öldürür ki, nə olub ki? Ara gəlmişsən Anar doktor, bax yadımdadır ki, sən biz təqdim edin, mən xahiş elədim Anar bəydən ki, bu kişini əməliyyat eləyək. Nə idi sizdə xəstəlik? Prostat vəzində problem var idi. Düzdür mü? İndi əməliyyat da ola bilərdi, müalicə də ola bilərdi. Anar, əməliyyat elədin yoxsa müalicə elədin? Anar Ləmiyevdi, müalicənin əndişədi, həkim, siz biraz aşıqa salmışsınız. Anar. Bu yeni müraciətdir. Bu sizə yeni müraciət edəyim. Ha, bunu deyib, bunu öyrənmək istəyirəm də, siz axı bir zor həkim yoxdur. Qarışıqdan üçün. Aydındır, indi siz müraciət etmək istəyirsiniz bu Anar doktoru. Bəli, mən istəyirəm o kişiyə. Hə, lap yaxşı, çox gözəl. Demək, prostatla bağlı, narazılığınız. Prostatla bağlı, bəli. Hə, aydındır, qəbul eləyək. Sizin əsəbəni soramasın deyə tez qəbul eləyək. Qəbul eləyəcəyik. Hə, nə dedin? Əsəbəni soramasın deyə tez qəbul eləyək, otursun yerə. Yox, hey, deyək, zorqdan danışır. Anar bəli. Ölür istəyəm, 2000 deyin əsəbdə. Faiq bəy, qəbul eləyirik sizi, inşallah, əməliyyatı... Hə, zobun fəsadları da hamısı. Qəbul eləyirik sizi, inşallah, əməliyyat da eləyəcək, hər şey yaxşı olacaq. Buyurun, əyləşin. Anar bizim verilişimizin çox dəyərli peşəkar doktoru, Anar Məmmədov, Kəpəz Klinikasında Urologiya Şöbəsinin müdiri, Sonsuzluğa Son Mərkəzinin rəhbəri, Rusiyada, Türkiyədə ixtisaslaşan urolog, androlog. Anar, biz hansı xəstələri qəbul edirik aksiyalarımızda? Prostat xəstələri, böyrək, yəni sidi ifraza sistemində daş xəstəlikləri olsun, sonsuzluq problemi, kişi sonsuzluq olsun, cinsi zəiflik olsun. Yəni, istənilən uroloji və androloji, belə deyək, kişilərlə bağlı, uşaqlarda olan uroloji, yəni fərqi yoxdur. Yəni, bəzən soruşurlar, siz uşaqlara da baxsınız, bəli, baxırıq. Uşaqlarda olan uroloji, qadınlarda uroloji problemləsi, dik qaçırtmasıdır və yaxud da testosteronla çıxmalardır falandır. Yəni, bunların hamısıyla məşğuluq. Bir də bu arada bu xəstəmiz var, doktorla bir yerdə müalicə elədiyimiz sonsuzluqla. Əməliyyatından artıq bir ay ötmüşdü kontrol şeydə, analizdə çox böyük irəliləyiş var. Hələ müalicəsiz, sadəcə bir əməliyyatdan sonra da. İndi müalicəsinə də başlamışıq. İnşallah, yəqin ki, bu yaxınlarda şad xəbərimi verərik. İnşallah, inşallah. Nə gözəl, Anar. Əla. Və Anar Məmmədov Qəfəs Klinikasında çalışır. Qəfəs Klinikasında çalışır Anar Məmmədov. Zəhmət olmasa yazın, müraciət etmək istəyənlər. Aksiyamıza qoşulmaq istəyənlər 051-544-47-17 051-544-47-17 Kəpəz Klinikasında çalışır Anar doktor, Anar Məmmədov. Belə, demək, hələlik siz əyləşin. Hə, buyurun. Yəni, bu oruqı qoymadan öncə biraz müalicə olsun da, yəni, xalqımız kömək eləsin, nə olar buna başına. Nevroloqla biz qarşı eləcəyik, nailə doktoruz, inşallah o məsələni həll edəyək. Mənə bax, bu deyir, nişanlanmışdım, deyir, mən nişanlanmışdım. Bardarım qoymadı. Mikrofon ver. Qoymadı bardarım. Özə nişanlanırdı, bu başlıq xəstə olduğu üçün qoymadı. Özə nişanlanırdıq biz orada xalqdan, incənlə nişanlanırdıq. Düz eləyib, düz eləyib. Əvvəl başlı evlənirdik, bu qoymadı. Xəstə oğlan idi. Ailə quracı idi. Ailə quracı idi. Oğlan da əlili idi. Bir an söhbət idi. Oğlan da əlili idi, mənim kimi baş çatırdı, bütər baş çatırdı. Bax, deyirsən, sən o adam da deyirsən ki, xəstə olub, sənə nə bilim, ərə gəlir. Qohumlar gəstənir, Allah da olsun. Xəstə idi, özündən getməsi var, bunu verilərdi, qaynar çatırlıyor üstünə, mən tuturam, buna baxım. Ondan deyir, pullu ilə deyir, o pulluydu da. Baxmır. Baxa bilmir, yox. Sabir bəy, taksirçi, yaşlı kişi, atası yaşlı olan kişi, telefon xəttindədir, alo, hə?
Bayırdan deyirdi, yaxşı baxır, ər adı gələn kimi indi deyir ki, baxır. Pis baxır, ha. Sağlam adam ərə gəlir. Ər çörəyə yemək istəyir də o da. Alo, hə? Necə? Nə? Mikrofonla danış. Bu içəri istəmir, bu neyə? Tam ər çörəyə, ər çörəyə yemək istəyir. Tam da var. Vay, vay, benim. Ər çörəyə yemək istəyirəm. Alo, Sabir bəy. Bəli. Buyurun, eşitirik sizi. Salam, Eliz müəllim. Salam, salam. Biz Şəmkirdən verilişə baxırıq. Orada onun dayısı, halaları zəng elədi ki, o yeganə verilişə. Bəli. Yəni o xəstəni yeganə aparıb, o xəstəyə baxmırlar. O dediyin yaşlı kişi mənəm otaq şoförü. Mənim arvadım öyle, biz onun arvadı kimi yaşayırıq. Onu, o evi də mən çıkmışam, o vaqonu mən almışam. Onların yerə vaxt olur ki, çörək tapırlar, ona mən baxıram. Yəni yeganə də gəlib döyürlər, incidirlər. Görsən mi? O xəstənin anası, o xəstə qızın anasının bu dəqiqə şəhəzinin qabağında diləndirirlər, diləndirirlər. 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 Bax, bu dəqiqə bu işçilərdən soruşur. Yəni, onlar problemi alədir, birbirini qırırlar. Sən diləndirirlər, Zeynə. Orada yeganı saxlayır, xəstə yeganı saxlayır. Allah, incidir, amma o hamam onu qəyim götürən. Onu qəyim götürən 10 nəfər baxa bilərmi? Bax, siz Allah, siz sual verin, amma giz müəllim, bax. Buna baxa bilərmə, 10 nəfər, kişi var, bir xəstə, bir dayısına baxır. Mikrofon yaxın tut. Qarşına baxın, yəni onun hamısına baxa bilməz axı. Alab, ağlı başında iki uşağı var onun. Hələ üç uşağı, yəni ona baxa bilməz. Abla, ikidir yoxsa üçdür? Bayaq, iki, üçdür, bir də obisi, oğlan obisi uşağı. Dəhşət ailədirlər bunlar. Brazili seriyalı. Yəni, baxa bilməz axı, baxa, bu söhbət deyil, bu əşyədə əşyə qalmışa. Qavdiyə, qavdiyələrini turluyurlar, ey. Məllim, onun kimi bunu turluyurlar. Olmaz axı. Aydın, demək bu kişi, bu yaşlı kişi sizə yazılır gəlir dəstək. Kömək edir, sağ olsun, kömək edir. Mən yəni, damlaram. Marağında odur ki... Qaraşıma kömək edir. Buyurun, buyurun, Leyla xanım. Qaraşım görə biz yaxın qalıq, yəni orada... Bir dəqiqə, saxla. Leyla xanım, buyurun. Bu verilişdə çox araşdırmalar oldu. Siz çox şeyləri açdınız, döydünüz. Mənə elə gəlir ki, burada ciddi araşdırma aparmaq lazımdır. Düz deyirsiniz əslində, Yeganə xanım. O uşaq əşya deyil. Əşya deyil. Əşya deyil. O 24 yaşında 24 yaşında ola bilər, amma onun ağlı 6-7 yaş uşaq kimidir. Ona baxımı lazımdır. Əlbəttə ki, ona görə narahat olmayın. Verilişdə yəqin ki, Elgiz bəyin rəhbərliyi ilə araşdırma aparılacaq. Araşdırma aparacaq. Hər şeyə, hər şeyə aydınlıq gətirəndən sonra. İnşallah. Əyləşin, yeganə. Zeynəb, yeganə. Əyləşin, əyləşin. Bir məsələ daha, o detalı da bir dənə aydınlaşdıraq. Dostlar, keçirik digər məsələyə. Çox maraqlı məsələyə keçirik. Dəstur! Kim gəlir? Sultan Süleyman gəlir! Və Hürrəm Sultanla birlikdə. Sultan gəl, şeydir. Salam, hər vaxtınız xeyir olsun, xoş gəldiniz, əyləşin. Birinci yer uğrunda, salam, xoş gəldiniz. Birinci yer uğrunda demək, mübarizə başlayıb, pul mükafatı qazanacaqsınız. Birinci, ikinci və üçüncü yerlər. Aha, Mətən xanım çox iddialıdır, mikrofon var yanınızda. Aha, və siz də çox iddialısınız, Qəbələ şəhərindən gəlmişsiniz. Sultan Süleymana baxa, oxşarlığı nə dərəcədədir, nə qədərdir, aha. Bax, belə oturun da. Obrazı gəlir. Obrazda oturun da. Sadəcə gələndə mən artıq onun teatralını... Mikrofonla danışın. Var orada. Aha. Onun obrazovaniyası olmadı. Yəni... Hədən? Təhsili. Təhsili olmadığına görə, yəni onu heç... Təhsildən də başqa. Bilirsiniz, təhsildən də başqa. Mən bəyəm aktyorluq təhsili var idi. O boyda ki, orada başrol oynadım. Yəni ki... Nəsli, baxın. Özdə hansı aktyorlarla? Hicran xanımla, Miralla, yəni ki, o insanın içindən gəlməlidir. Əlbəttə, Nəsibə xanım kimi adam, o heç oxumayıb heç yanda. Amma görünəcək aktris olub, xalq aktrisası olub. Siz birinci yerə çox iddialısınız. Hesab edirsiniz ki, birinci yer sizindir. Amma mən sözlürəm ki, təhsil...
İndi Elgiz müəllim neçə illərdir auditoriyanı idarə eləyir və o təbii ki istisna hal olur ki insanın içində istedad olur. Amma sən Nəsibə xanım o indi Elgizin yəni, aktyorun adına təsiri yox. Bəli, başqa yəni deyirəm də Sizar da oxumusunuz. Amma təhsil çox vacibdir. Yəni sənin özün bu qədər iddialısan, yəni Hürrəm Sultana. Hürrəm Sultanın yerişindən tutmuş baxışı zəhmi, bəli, gəlişi. Məsələn, sən elə çox belə adi gəldin, belə oturdun. Hə, onu Elgiz bəy demişdi. Təkrara ehtiyacı yoxdur. Mən demişdim. Və siz demişdiniz, hə. Bəli. Təkrara ehtiyacı yoxdur. Təkrar olmasa da, siz özünüz başqa bir hürrəm İcazə verirsiniz, mən danışım. Buyurun. Deməli, mən birinci dəfə bura gələndə, heç bax, indi sizə o rolü versələr, siz aktrisasız. Heç o cürə mən gələn kimi gələ bilməzsiniz. Deyin, nəyə görə? Sizi heç bir filmə dəvət eləyə bilər. Bu, axırıncı filminiz nə olub? Sizi orada belə bir sultan və yaxud da tarixi bir filmə dəvət eləyə bilər, yox. Ancaq məni hal-hazırda bu dəqiqə Almaniyadan çox Azərbaycanın tarixinə bağlı filmə dəvət eləyə bilər. Yox, mən sizi alqışlayıram, laf yaxşı. Siz deyirsiniz ki, gəlməyi, nə var, nə var, Elgiz bəy deyib ki, və yaxud da Pərvanə xanım deyib ki, Məhdanət biraz belə gəlir. Bir, özə sizin fikirləriniz tam ayrı-ayrı oldu. Siz dediniz ki, sən belə qondurundan gəlmədin, yəni belə gəlmədin. Amma Elgiz bəy deyib ki, sən çox belə qondurundan gəldin. Sizin fikir ayrılığınız oldu. Amma mən... Ecevit, buna görə. Murat, gəlin, sən də gəl. Hörmətim var. Bütün türklər maşallah burada. Sizin qulaq asın, sizin üzün... Bəli, buyurun, aha, davam edin. Yox, mən bir şey deyim sonra. Xanım, iddialı gəlmişsiniz, əcəb eləmişsiniz, insan həyatda iddialı olmalıdır. Hər birimiz addım atanda hansı bir zirvəyə iddialı olmalıyıq. Amma bizim o iddialı olmağımız o demək deyil ki, məsələn, siz deyirsiniz ki, Hürrəm Sultan oxşuyursunuz. Mən açıq deyirəm, siz oxşamırsınız. Siz mənə görə rəhməti İlhamə xanımı bacı Gülbaharı daha çox oxşuyursunuz, nəinki Hürrəm Sultana. Yəni... Mən acıq eləmərəm. Əgər kiməsə oxşuyuram, soxuyuram. Yox, nə demirəm. Ancaq bir dənə sizə keçən bir şey yox. Niyə acıq eləyirəm ki, kiməsə oxşuyuram, soxuyuram da burada nə var ki, Allah yaradır. Burada mən başa düşürəm. Siz elə bir şey eləmək istəyirsiniz ki, mən daxili aləmi göstərim burada. Mən əgər idealı olma, onu görə mən bura idealı olub. Baxışlara baxın, baxışlara baxın. Və yaxud da. Baxışlara baxın. Baxışlara. Baxış, filmdə mənim baxışım əliyəm üzərindədir. Artıq idi, ona görə məni götürdülər. Yoxsa heç götürməzdilər. Bu müəyyən üzərliyin elə bir oxşar ki. Hə. Siz belə düşünürsünüz. Hürrəm Sultan xanım. Saçının rəngi? Bir. Məryəm üzərliyə. Məryəm arası oxşuyur. Məryəm üzərliyə. Allah canınızı sağ eləsin. Kimisi oxşadar, kimisi oxşatmaz. O bir nəzər, mən qırılan deyiləm. Mən özüm bilirəm ki... Yəni, o qədər də şey eləmirəm. Mən sizdə dayanırım da orada. Mən onlara göstərəm necə gəlmək lazımdır, nə söz desən daha yaxşı olar. Və yaxud da orada başqa bir adam da var ki, hansı ki bir adamı təmsil edir, ona olan hərəkətləri... Bu qadına bənziyirəm, bu ikinci aktyorlar. Göstərirəm. Mən ona dəvət eləmişdim, bu ikinci qadına. Bu qadın məndən balacadır. Sizi, bu filmin davamı çəkilir və sizi dəvət edirək. Siz çəkilə bilərsiniz. Mən oraya yox, Azərbaycanın burada Həcəri və yaxud da bir tarixi xanımını seçəcəklər. Onlar burada gəlir. Xanım, Həcəri cavan olub. Həcəri atı minirdi. Aydındır. İbrahim Tatlısaz gələcək. Çox üzr istəyir, Məsək xanım, davam edəcək. Bu arada bizim çox dəyərli Sevil Murad xanım haqqında məlumat verim. Sevil xanım, demək, bizim verilişimizdə çalışır. Neçə vaxtı? Əsas, demək, babası ilə mücadilə edir. Hə, əsas işimiz ondan ibarətdir. Əsas işimiz ümumi cərrahiyyədir, bütün cərrahiyyə xəstəliklər. No, qadınların qadın cərrahına ehtiyacı olduğuna görə mən babası ilə baxıram. Kişilərə utanırlar gedməyə adətən. Bəli, və müraciətiniz də var. Rayona gedəcəyik biz. Rayonda... Dünən oksiren olmuşam. İki həftədən sonra tarixini deyəcəm, yenə gedəcəm. Yenə biz elan edəyərik. Bəli. Hansı xəstələr qəbul edir, doktor? Endirim aksiyasında bizdə bütün bağırsaq xəstəlikləridir. O cümlədən babasil, düz bağırsağın çatı, fistulalar, rektoselilər, bu uşaqlı yolunun plastikasıdır. Bu da proktoloji bir xəstəlikdir.
hamısını icra edirik ve hal-hazırda bizde aksiya gedir. Biolitekin Leonardo cihazıyla, lazerla gemoroidektomi eləyirik, babasildən qurtulmaq. 1500 manat yox, 1000 manat adı. Bax belə, aksiyadan yararlanın. Gəlin siz, tez-tez gəlin. Cəbrail bəy, mikrofon verin. Buyurun, siz bir dəfə oldunuz bizim verilişimizdə. Nə ilə bağlı? Nailə həkim. Nailə doktor, psixoloji, yata bilmirdiniz. Aa. Ondan da sonra mən bir dəqiqə yəni, əziz hamısı salamlayıram, həkimləri, hər birini salamlayıram. Biraz, hə, indi daha o gedə bilmirəm, daha bu əsəblərə Nailə icazə vermir. Toylara getmirsən. Hə, deyir ki, hə. Əsəblər icazə vermir. Yata bilirsən mi? Şükür əlhamdülillah. Şükür, şükür. İndi bir mən əsas bir sevil həkimə görə gəlmişəm, neçə vaxt onu da söyləyəm ki, məndə dermokist var. Yəni otura bilmirəm. Çox neçə 6-7 ildir şuna əzab çəkirəm. Da utanıram da anadım nə qədər xəzər imkansızdır. Xəstəyidir, yaşlaşdırıcı. Böyük pul param belə var. Yoxdur, işləmirəm də çəkirəm. Bir də günəmuz fəhlə işləyirəm. İndi bizim işimiz sən bütün xəstələrlə bir hamısına. O biri vətəndaşlar deyəcəklər ki, nə oldu? Bir adamı həm nevroloji, həm belə ola bilər də, yəni narahatlıq yarana bilər. Hamıya növbə çatmalıdır da. İndi heç pulun yoxdur. Söz müəyyən bir hissəsini ödəyəsən. Yox, vallahi billah deyirəm nə olsa məndə. Bədə yeyirsən. Hə? Deyirsən. Günəmuz işləyirəm də fəhlə. Fəhlə işləyirsən. Hə, günəmuz. Hə, bir gün olursa sabah da. Ustamız muskatlıq eləmirəm də daha. Yaxşı, qəbul edirik sizi. Ona görə vallahi. Nömrəni yazın bizim dəyərli Sevin xanım. Kəpəz hospitalında işləyir doktorumuz. 050-778-63-84 050-778-63-84 Kəpəz Hospitalı Sevil Murad xanova. Alqışlayaq doktorumuzu. İbrahim Tatlısas gəlir. İbrahim. Verilişimizə yeni qoşun. Təşəkkürlər. Verilişimizə yeni qoşun. Tamaşaçıları salamlayırıq. Murad nə? Sən. Kimin oxşarıydın sən? İlyasın. İlyas, hə, gəl bura. Amma türklər deyir. Mən Türk. Də onu deyirəm. Azərbaycan. Bir Murad Boz qaldı. Murad Boz da gəlsəydi. Hə. Kim oxşuyur? Ha, yo, İzzətov, dayan burada. Nə tərsən, nə var, nə yox? Mikrofon var burada. Mikrofon verin zəhmət olmasa. Görürəm. Səsin var, səsin. Səsin var. Yox, səs yoxdur. Hə. Aydındır. Deyirəm ki, bax hərəkət bənzərliyin var, biraz belə artistliyin yoxdur sənin. Bax onda da yoxdur, o Sultan Süleymanda da yoxdur. Sultan əslində biraz amma ağır olmalıdır da niyə ki, belə ağır başladı. Burak da var, sizdə var, Mətənət xanımda var. Sultana baxanda adam ürəyə ağır, istəyirsən çıxardın bir 5 qəpik verərsən. 10 maaş verərsən ki, get, dönər al özümə. Valla, ana biraz sən sultansan, Ama böyle oturmağın bir jestin olsun. Ama çok benziyor. Sultan gösterdi, sultandan danışalım. Hayır. Ne oynasın onda? Bu ahırıdır deyince. Ha? Ha. Yok şey. Biraz sultan kimi o, benzerliğin var. Batamaşaşlar da bana çok yazdın. İlahi Hanım da dedi, hamı dedi ki, benzerliğin çoktur. Biraz hareketin de olsa. Ama bir ahırına benziyor. Sultan Süleyman'ın şey. O çıxış edir bir dənə. Ay yox, adamın tükləri biz dərdir. O köydə deyir. Onu bir dənə çıxış. Gəlir, şeyin üstü açılır. Suyu qəsd eləmək istəyirlər. O səhnəni, Allah necə oynayır o? Necə möhtəşəm aktyor. Amma mən sizə deyim ki, Mətahat xanım xasiyyətində oxşayır. Var. Onun canında var. Hə, canında var. Saray intriqaları, zadı. Onu buna vursun, bunu ona vursun. Bəli. Əsl hürriyyət. Hakimiyyətə iddialı olsun da Avropadan gələsən burada. Hə, indi bir adam iddia edir ki, mən İbrahim Tatlısəsəm. İndi onu dəvət eləyəcək. Gözdə rəsul. Bu arada bizim dəyərli Laqabit Esmirə xanım. Xoş gəlib, səfa gətirib, vətəndaşlar gəlirlər. Kim gəlib? Esmirə xanım üçün. Yusif, gəl. Nahid, tez gəl, Nahid. Ölürəm bu şey. Ölürəm. Gəl. Ay, ay, ay. Nə gözəl, nə qədər sevindim. Demək,
Məhluqa xanım, hamısı da əyri. Əyri asıblar adları. Hə. Bax, desə eyb yoxdur. Hə, görüntüləri görürsünüz. Məhluqa xanımın həyat hikayəsi də oradan bizim hamımızın qəlbini çox ağrıdı. Oğlum, bu tərəfdə dayan. Üzün kamerada olsun. Demək, tək. Hə, tək. Tək. Nə yuxuları görürsən, dostum? Başqa yuxular. Oturdum səndəliyədə, görürəm ki, üzü qanlı adam var. Üzünü çöndərdi mənə. Mənə heç denəmədən arxasını çöldü getdi. Qapını da bağladı üstümə. Mən də yerdə adamın əndə, ölə adamın əndə bıçaq var idi. Mən də ona götdüm, iplər kəsim durdum. Sən nələrdən qorxar? Heç nədən. Evdə tək qalsa da qorxmur, dava qırxın olsa da qorxmur, çünəyə baxsa da o qorxmur. Nə üçün çünəyə baxanda insan qorxmaz? Çünki ona gəcəkdir. Bunu başa düşürük? Başa düşürük. Aferin. Daha pis düşüncələr alın. Təşəkkürlər. Sağ olun. Demək, kızınız zəhmətə getmişdi, eləmişsiniz? Zəhmətə getmişdi. Uşağın anası demək rəhmədə gedib, ondan sonra nənə baxır bu uşağa, bir balaca problemlər vardı. Bir balaca deyəndə böyük işləmlər lazım idi bu uşaqla bağlı və o işləmləri də bizim Esmirə xanım həyata keçirdi. Mən bunu qeyd edim ki, Elgiz bəy, mən bu Yusifin timsalında bu kimi problemi uşaqların ailələrinə bildirmək istəyirəm ki, uşaqlarınızın yeniyetmə və yetişkən dövründəki olan problemlərini utanmaq, gizlətmə ehtiyacı yoxdur. Yəni, hər yaşda hər problem korreksiya olunur. Psixoloqa dəli həkimi kimi baxılmasın. Bəli. Bugün cəmiyyətdə ataların daha çox qəbul etmədiyi bir məsələ var ki, mənim uşağım dəlidirmi psixoloq aparım? Aha. Xeyr, dəli deyə bir diaqnoz yoxdur. Sadəcə ruhi problemli insanlar, o artıq psixiatrik bir diaqnozdur. Aha. Bəzi uşaqlar var ki, onlarda müəyyən yaşda qorxular, davranış problemləri, hiperaktivliklər, diqqət əksikliyi, bu kimi problemlər ailə daxili münaqişələrdən yaranan uşaqlarda özgüvənsizlik. Yəni bu kimi problemlər erkən uşaqlıq dövründə korreksiya olunsa, gələcəkdə bir şəxsiyyət kimi formalaşmasa da mane olmayacaq, daha uğurlu bir insan olacaq. İnanın ki, bugün cəmiyyətdə uğurlu insanların uşaqlıqlarındakı ailədən aldığı dəstəklə əlaqədardır. Uğurlu insansınız, düzdürmü? O güvəni evdən almasanız bugün siz uğurlu bir insan olmazsınız. Eynən, Yusif balamız mərkəzə müraciət edəndə, yəni nənəsi də bunu şahiddir. Yəni, buradakı ilk efirdə də hətta dəyərli doktorumuz Leyla xanım da bu haqda danışmışdı ki, qorxuları var, özgüvən dəhşət dərəcədə idi. Yəni, hətta özündən obrazlar yaratmışdı ki, mənə belə bir söz deyirlər yuxuda, amma elə bir şey yox idi. Yəni, hətta gözünə belə görsənən proseslər vardı. Biz artıq olan hər birini geridə qoymuşuq. Yusif artıq tam, belə deyək isə, razı halda və tam bütün problemlərlə korreksiya etdiyimiz halda sizə təhvil veririk. Sizdən təhvil alıbsa da təhvil veririk. Allah sizi var eləsin. Alqışlayaq doktorumuzu. Azərbaycanın ən öndə gedən, maşallah, işiniz gözəl, təşəkkür edilən laqabetlərdən biri bizim dəyərli Esmirə xanım. Esmirə xanımın fəaliyyətində biz çox razıyıq. Razı qaldım mərkəzdən? Razı qaldım. Kimə təşəkkür etmək istəyirsən? Sənə. Yox, mənə yox. Sənə kim dərs deyib? Elgizə. Fidan müəlliməyə təşəkkürümüzü bildirək. Eliyək. Eliyək. Və bunu qeyd edim ki, bəzən düşünürlər ki, artıq gecidir, heç bir yaşda heç bir proses gec deyil. Qüsursuz nitq mərkəzlərinin Zoom qayıt biləcəri və gənclikdə yerləşən filialları daim həm psixoloji, həm fizioterapevtik, həm insultdan sonra nitqini itirmiş insanların, dayaq hərəkət aparatı pozuntularının, bütün yaş dövründəki bütün reabilitasiyaların hər birini korreksiya edir və bunu qeyd edim ki, yəni düşünməyin ki, yaşım keçib, heç bir yaş prosesləri bizdə rol oynamır. 20-30 yaşında da rıh səsini tələfüz etməyənlərə rıh səsini tələfüz etdirmişik. 50 yaşında kəkələməni aradan qaldırmışıq. Yəni, bunun üçün sadəcə müraciət edib, hər bir filialımıza müraciət edib diaqnostikadan keçin. İlkin diaqnostik dəyərləndirmələrimiz də hal-hazırda testlərlə birlikdə edilir. Hər uşağa, hər prosesə uyğun olaraq ilkin diaqnostik testdikdən sonra hər kəsə özəl proqram qurulur. Yetər ki, siz istəyin, müraciət edin. Çox gözəl. Nömrəni yazın, zəhmət olsa buyurun. Var olasınız. 050-485-75-25. 050-485-75-25. Çox sağ ol. Buyurun, Leyla xanım. Yəni ki, fikir veririz gözündə eynə
eynək də var. Keçən dəfə mən İsmail xanımı çox dəstəkləyirəm. Eynək taxmaq istəmirdi, çünki gözlərin arasında böyük fərq var. Nitqində, davranışında problemlər vardı. Məktəbə getmək istəmirdi. Çox böyük iş görüb kollegam. Eynək də əlbəttə ki, beyinə dəstəkdir. Bilirsiniz, biz gözlərlə yox, beyinlə görürük. İnşallah bizim hələ də balamızın üstündə işlərimiz var. Onları da İnşallah, var olasınız. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Sizə sağ olun. Tün Elgiz müəllim, tüm burada kollektivə hamısına təşəkkür edirəm. Sizə təşəkkürüm, çox təşəkkür edirəm. Hamıza, çox, bütün həkimlərimizə, Esmirə doktora, Leylə doktora, Nailə doktora, tüm hamısına təşəkkürümü bildirirəm ki, siz bu uşağı götürüb. Amma o hamısı, kız var idi ya. Sən ki, evində qalırdı ya, o görsən də necə hörmətsizlik elədi. İndi bizə də elədi o. Sənə də elədi. Mən qapını açdım ona, bəli, bəli. Vay, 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 vay. Məni çağıracağım, toyumda neyiniz? Ay, yaxşı, aydındır, heç nəşə eləm. Bizi gətirmirsən bunu. Bəş-bəş saxla, vallaha lazım diyor. Apar özünü çay iç, qurban olum sənə. Eləmə, eləmə. Vallaha uşaq gedər çay içər. Yo, yo, ver Esmirə doktora, apar. Hə, çox təşəkkürlər, var olasınız, çox sağ olun. Öpürəm sizi. Çox sağ olun. Sağ ol, sağ ol. Sizi də öpürəm, deyilə doktor. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm hamınıza. Var olasınız. Çox təşəkkür edirəm. Sağ olun. Siz də sağ olun, canım. Buyurun, sağ olun. Sağ olun. Buyurun, götür mikrofonu. Və dostlar, iddia edir adam ki, mən İbrahim Tahtisəsə oxşayıram və birinci ilə ən real namizət mənəm. Əli müəllim, bu arada siz də xoş gəlmişsiniz. Bizim Həsən, rəhmətlik aktyor Həsən Turabovun, bəli, Həsən Turabovun oxşarıdır. İddia edir müəllim ki, o Həsən Turabova çox oxşuyur. Baxın, biraz bu tərəfə baxın belə. Var nəsə, bənzərlik var. Gəlsin İbrahim Tahtisəs. Tək-tək Təşəkkürlər, var olasınız. Gəlin. Buyurun, gəlin. Malik bəy. Valla, İbrahimin heç iyisi yoxdur məncə sizdə. Əsər əlaməti yoxdur, valla. Valla, kim anladırsa çox salladır. Kimə bənzirsiniz? Yox, Saddam Hüseynə yox. Bilirsiniz, ümumiyyətlə mən sizə deyim, İbrahim Tahtisəsindən başqa kimə istəyir bənzəyir? Misirin prezidenti Sisiyə də oxşuyur. Ona da oxşuyur, hə. Siz ümumiyyətlə ərəblər qohumunuz yoxdur, ərəblər. Araşırsanız bəlkə də var, ərəblərə çox oxşuyur. 5 nəsil bundan əvvəl olub elə bir şey. Hə, bir əmin olub, valla, bəlkə də kimsə oxşadırsınız İbrahim Tahtisəsə. Mən oxşuyur. Gözlərinin belə biraz çəkiyi olmaq. Nəsə, suyu çəkir, çəkməyinə. Çəkir biraz. Məcbur eləmək. Biraz çəkir suyu. Məcbur eləmək. Yoxdur. Yox, suyu çəkməyinə çəkir. Mikrofon. Səs deyil. Yox, mən onu təmsil edə bilmərəm. Prosta oxşarlıq varsa. Deyirlər sizə ki, İbrahim oxşuyuz. Hamı deyir. Hamı deyəndə ki, oturum durduğum adamlar. Oturum durduğum adamlar deyirlər ki, sən İbrahim Tahtisəsə oxşayırsan. Özünüz nə iş görürsünüz? Pis yanaşmayın deyəndə reallıqdan danışaq. Pensiya, hərbi təqaiddiyəm. Xaç eləm, yerinizdə danışmayaq, hərbiçisiniz. Hərbiçi olmuşam, təqaiddiyəm. O hərəkətlər oxuyunca jestdə, bunları öyrənə bilsəydiniz, məsələn, bax, belə görün, o jestdir. Yox, özünüzü əziyyətə salmayın. İndi bir mağını qoysun, siz onu elə fanaqaramı ki, indi geçsiz okursunuz. Deyirəm, özünüzü əziyyətə salmayın. Təqrin edə bilərsiniz. Yox, yox. Siz meydana gəlmişsiniz, oxşar göstərirsiniz özünü, amma tutalım, mahnı oxuyanda bir hərəkət eləmək istəmişsiniz. Mən necə qalib gələcəksiniz? Malik bəy. Hazırlaşmamışam axı heç, ümumiyyətlə. Onu gələk hazırlaşardınız. Xoş gəlib, səfa gətirdiniz. Gələn dəfə hazırlığına gəlin. Çox xoş oldu sizi görmək. Amma görürsünüz ki, oğlan da çıxışı çox quru oldu Sultan Süleymanın. Amma bir gün artıq obrazdan çıxın, gördünüz nə yaxşı? O daha effekt olur. Gələn dəfə diyaloqla çıxın. İndi siz də içəri girəndə, məsəl üçün, onu bir dənə jestlərə tək-tək. Ay, Elgin su dıqa tutu. Mikrofon, əsr mikrofon. Nəsə, bəzi şeylər var da, məsəl, demirəm, bir sizdə, nə bilim, bir dağılma gələndə bir də görsən ki, belə eləyin. Yaxşı, da indi başıma vuracaqsın mikrofonu. Amma mən sizə, mən bu adamın, durum yalandan deyim ki, fanatiyam, yalandan deyim ki, mən ona qulaq asıram. Onun ifa tərzi
benim tərzim deyil. O tip mahnıları ben sevmirəm. Benim tərzim deyil. Ama adam sənətkardır. O heç çok büyük. Mübadiləsiz bu adam həqiqətən də sənətkardır. Bəli, bəli. Və çox möhkəm. Və işləyəndə, işləyə-işləyə, başlayıb oxumağa, Allahın işidir. Orada bir nəfər, prodüser, adam, bu camiyyədə olan adam keçirmiş təsadüfən. Baxır ki, bir adam necə gözəl oxuyur. Belə baxır, gör ki, bir dənə fəhlə, əynində fəhlə paltarı adam şeydə işləyir, dikintidə. Gəlir, yaxınlaşır buna, bəs buna təklif edir, deyir ki, sənin çox gözəl səsin var, sən məşhur ola bilərsən. Ondan sonra ifaçı ola bilərsən, birinci qəribçiliyə salır. Amma sonra, nəsə, görürsünüz ki, bütün taleyi dəyişdi onun. Oldu şərq aləminin, bütün şərq dünyasının hələlik yəni ona rəqib olan hələlik belə bir adam yoxdur. O tərzdə. İnsan möcüzəni özü yarada bilər də. Bizdə Neftçalada vardı, o çoban yaxşı oxudu, yazıcı da, hətta Türkiyəyə də getdi. Bizim insanlar sadəcə biraz tənbəldirlər, inciməməlidir. Bəzilərinə. O qədər istedadlı adamlar var ki, sizə deyim. Necə? Pəndi çoxdur insana. Yox, mikrofondur. Mən yaxşı bir söz demək istəyirəm. Mən də gəlmişəm, iddialıyam. Ancaq bu adamı deyəndə ki, mən gəlmişəm, əvvəl dedi ki, mən malqara işləri ilə, belə işlərlə məşğulam, təsərrüfatla məşğulam. Mən elə bilim, təsərrüfata görə gəlin. Sonra bir diqqətlə baxdım, bu kimi oxşaya bilər. Hə, onda bildim ki, bu İbrahimdir. Dedim, sizi bilirsiniz, dedim, nəyə oxşadır İbrahimə, dedi nə? Dedim, sizin birinci oturuşunuz, ayağım belə elə İbrahim oturanda. Sonra bir 5 dəqiqə danışandan sonra əl hərəkətləri, inanın ki, İbrahim hərdən burnunu belə eləyir, ona qədər oxşatdım. Yəni, insan o deyil ki, kopya, bu anadan atana bir deyirlər ki, bunlar oxşamalıdırlar. Hər biri isə, bax, məsəl üçün, Sultandır, məsəl üçün, Burak. Buraqdır. Onlar hamısı bizim anamızın, atamızın doğduğu evlad deyil. Ancaq ola bilər ki, oxşarlığımız ola bilər. İndi Buraka verin mikrofonu zəhmət olunca. Burak. Burak adı çəkəndir. Gəlin, öz adı ilə müraciət. Sən nələr söyləyə bilirsin, onun hansısa jestini, nə bilim, hansısa bir hərəkətini, bax, nələrsə sən təkrarlaya bilər. Valla, düz deyirsən, bizim Sadiq ondan daha çox yaraşıqlıdır. Valla. Onda təbii qırışlar var axı. Kimdə? Burakda. Cavandır da, indi o yaşa çatmağı var. Hə? Yaşına görədir. Hə. Yaşına görədir, hə. İndi danış görək, onun kimi nəsə bir jestsən, axı onun oxşarı kimi bugün bizim verilişimizdəsən. Məndə. Oxşayır. Yəni, mənə görə çox oxşayırlar. Hə? Çox, mənə görə çox oxşayırlar. Sadi bir az cavandır, neçə yaşındır? Zəhmət olsa, əyləşin mənim, ayaqda qalın, Mariş və əyləşin. Siz də əyləşin. Xatır kimi davranırsınız, xəbəriniz var. Ay, düzdür səni, məsələ. Jest istəyirdi, jesti verdi. Necə İbrahim kimi yeriyir, düzdürsən. İndi mən fikir verdim. Sən insanı həyatda görməsən, onun nə jestini bilərsən. Düzdür, mikrofonla davranır. Siz görmüşsünüz də, hə, İbrahimi həyatda? Mən Türkiyədə yaşadım, konsertlər, qonaqlıqlar. Qonaqlıqda da olmuşsunuz onda? Mən harada olmamışam, 86 ölkəyə gəzmişəm, mən prezidentlərin evində qonaq olmuşam, elə insanların evində qonaq olmuşam ki, deyiləsi deyil. Yaxşı, efir söhbəti deyil. 80 neçə ölkədə? 86. Dünyada 194 ölkə var, bilirsiniz də, onun 86-sını gəzmişəm. İndi Allah qismət eləyər, obusları da gəzərəm, hələ 62 yaşım var. Hələ Allah ömür versə, obusları da gəzərəm. Mətəhat xanım geri gəlmişə ictimai. Valla nə plastik heç bir şey eləməmişəm, nə botox eləməmişəm. Dəcə özümü burada bir az balaca problemim var, nədir, o da dişimlə bağlı. Bütün günü gəzmişsiniz. Bir az ürün, üzüm çöküb. Heç anamın üzü də çökmür. Mətəhət xanım, bütün günü gəzmişsiniz, belə cavan qalarsınız. Bəs həyatda odur da, çox gəzən, çox bilən. Bütün günü dalaşma ilə məşğul olan bəziləri. İndi bu adamların üçün hələlik bizim 3-4 deyim. Demək, Həsən. Turabov, İlyas Yalçıntaş, bir-bir göstərin, xaişə, mən deyirəcəm, bir-bir göstərin. Mən Burak deyirəm, birinci yerə Burak. Həsən Yalçıntaş, İbrahim Tatlısəz, Hürrəm Sultan, Süleyman, Sultan Süleyman. Və Sadiq bəy, yox. Yəni, bu şəxslər... Burak Öçülür. Bizim belişimizdədir. Burak Öçülür. Bir dəqiqə də, bir dəqiqə, tələsməyəm. Mən Süleyman dedim.
Nazilə. Bir nəfər də varımızdı, Zeynəb Xanlarovanın oxşarı. O da bu gün deyir ki... O da oxşayır ama. Bu gün deyir, xəstə yanına gedəcəyəm. Ona görə bax belədir, vəziyyət belədir. Bu qədər bizim oxşarlar verilişimizdə iştirak edir. Siz də fəal olun, bildirin fikirlərinizi. Sizin də fikirləriniz bizim üçün çox dəyərlidir. Hələlik birinci yerə ən real namizət kimdir? Və dəvət edirik, elan edirik, konkursumuzda iştirak etmək istəyənlər buyursunlar, gəlsinlər. Mənə Merlin Manro'nun oxşarı çox maraqlıdır. Şəhərdə görmüşəm oxşarlarını. İnşallah bura gələrlər. Gözləyirəm. Mikrofon ver görək. Nə oldu? Hə, düzdür, onu beyəsən bizdən deyir onu. Hacı Baba Hüseynova daha çox oxşuyur, rəhmətlə. Kim oxşuyur? Hacı Baba Hüseynova. Hacı Baba yoxşuyur. Hacı Baba Hüseynov var deyə, Muğam istəsəyə. Hə, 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 hə. Sara Qadimovanın yerinəsə. Qarı pızı kəstiyim balı kimi. Oyo. Heç oxşarlığı yoxdur. Həmin adamdır. Qopyur. Sizi deyir, Həsən... Yox, Əli. Əli, Əli. Siz kimi deyirsiniz, Malik bəy deyirsiniz, yoxsa Əli bəy? Əli bəy. Hə, Əli bəy. Bənzərlik var biraz. Hə, var, var, bir balaca, amma Həsən... Həsən Trabova daha çox oxşuyur. Hə? Ona yox, o kişi... Hacı Babaya daha çox oxşuyur. Hacı Babaya daha çox oxşuyur. Özü bəs kimi hesab edir, kim oxşuyur? Ver mikrofonu. Əvvəla, Əlgüz müəllim, sizə və ARB kanalına rəhbən təşəkkür edirəm ki, belə bir şərait yaratmışsınız. Mənim 71 yaşım var. O gün olsun Zəngilanda görüşək. Hər şeyi qoyaq qırağa, sizin səmiyyətiniz, bütün Azərbaycanın 10 minə xalq sizin verilişiniz. Çox təşəkkürlər, var olasınız Əli bəy. Bura dəvət etdiyinizə görə bütün tamaşaçı, ekspertlərdə hamısını salamlayıram. Efirdə hər şey ola bilər. Amma məni özümü təsdiq edə bilmərim. Çünki mən eləsəm, amma siz burada eləşənlər məni oxşadırsa, mən hamısına razılaşıram və təşəkkür edirəm. Çox sağ olun, Allah sizi var eləsin. Çox təşəkkürlər. Aha, və birinci yer üçün deyirlər ki, nə qədər də pulun miqdarı, niyə deyirəm ki? İndi deməzlər ki, deyirəm ki, deyərəm, hamınız şok olarsınız. Sonda çıxır. Bəli. Birinci və ikinci, üçüncü yerlər, tac da olacaq. Əgər məsələm də mən iddia edirəm. Mikrofonla danışın. Mikrofon. Mən qalib olmuş olsam, mən o həmən sizin verdiyiniz məqbəri uşaq evlərinə verəcəm. Bir tanıdığım uşaq evi var. Ora verəcəm. Yəni, mən indidən sizə deyirəm bunu. Mən belə insanım. Mən tək həyatda amalım odur. İnsanlar üçün yaşayırım. İnsanlar üçün yaşayırsınız. Mən ama başqa şey deyirəm. Bu populizmdir. Xanım alaydı, alanda deyirdi ki, mən bunu uşaq evinə qoyayım. İndi mesaj ötürsən ki, insanların həssas məqamına toxunun. Xanım, xanım, siz onu... Xanım, mənim yoldaşımın öz işi var, mənim öz işim var. Xanım, siz... Xanım tanımır məni, ona görə. Mən ancaq onu qəşəng tanıyıram. O məni tanımır. Mikrofonla danışın. Mən pulu əlimə alsaydım, eləyərdim. Siz haradan bilirsiniz ki, mən indi hazır deyirəm o sözü. Nəyə görə? Geç, mən udmasam da olar. Yəni, mənim üçün heç bunun problemi yoxdur. Başa düşmürsünüz, mən nə deyirəm? Siz udandan sonra verə bilərsiniz pulu. Verə bilərsiniz, yox, başa düşmürsünüz. Yox, deyərəm də. Xanım, siz dinləyin, xanım nə deyir? Yox, baxın, mən deyərəm. Siz dinləmirsiniz, başa düşmürsünüz, o nə deyir? Siz özünüzə belə şey yaradınız ki, sizi seçsin. Hə, düzdür də, düzdür. Siz o udanda... Siz udanda onu o hərəkəti eləsədiniz, o daha kibar alınardı, daha gözəl alınardı. Bu oyun diye, bu oyundan əvvəl onu oynamağa üçün bilgiyi tutsun. Oyun deyil, oyun başqa şeydir. Bu reallıqdır. Müsabiqədir. Oxşuyursansa seçiləcəksən. Oyun deyil, oyun bambaşqa şeydir. Bu oyundur. SMS xidməti yoxdur. Mən Bərxanım əla oynuyor. SMS xidməti yoxdur burada. Əla oynuyorsunuz. Və bu oyunu oynamalıdır ki, bu qazanmalıdır da. Yoxsa elə-belə gəldim, baxın, niyə biz o sultanı tənqid edirik? Gəlib oturub, elə bir ki, kənd çayxanasında oturdu, oynamır, düzdürmü, oynamır isə. İndi gəldi oturdu, sultanı yoxdur. Məsələn, Sadiq oynuyor, Sadiq oynadığına görə tamaşaçılar onu bəyəndilər, əl çaldılar. Sadiq oynamır, Sadiq oxşuyur elə, özür ki, Sadiq olaraq oxşuyur. Oynamaq babam başqa şeydir. Mən Mətəl xanıma bir məsələt vermək istəyirəm, siz ələ oynayırsınız, amma özünüzü ağlı göstərməyin, çünki Çünki ağlıları heç yanda yeri yoxdur, düz-düz deyirsiniz. Siz ağlı göstərsiniz. Ağlıları xoş deyirlər, özünün ağlını göstərənləri xoş deyirlər. Aydın da, bir vətəndaş gəlir, kişi, dörd uşaq olan.
Gəlin tez. Göstərin. Sakit. Gəlin. Hoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Siz niyə qaçırsınız mediyadan? Demək, televiziyaya gəlirsiniz və studiyaya qədər gəlib çıxırsınız. Amma siz qaçırsınız və deyirsiniz ki, mən çıxmayım və yaxud da ki, məni görməsinlər. Bu çox maraq. Məsələn, mən radio geçsəydim, bu yanda dəyəniz zəhmət olmasa Cahan, narahat olmayın. Adınız Cahan, gözəl adınız var. Demək, Cahan bəy, məsələn, siz radio geçsəydiniz, bunu başa düşmək olardı ki, bu adam radioya gedib, bunun üzünü olsun da radioda heç kim görməyəcək, düzdür. Siz hara gəlirsiniz? Televiziya. Televiziya sözünü tərcümə eləyək, nə deməkdir? Televiziya hamımız deyirik, amma onun tərcüməsini bilmir. Nə deməkdir televiziya? Yox, televiziyanın adının mənası var. Görüntülü təsir. Görmək canlı yayın. Bəli. Demək ki, televiziya elə bir məkandır ki, burada hər şey görünməlidir. Əgər bu görünmürsə, bu demək televiziya deyil. Bu başqa müəssisədir, bilmirəm. Siz də gəlirsiniz, müraciət edirsiniz və deyirsiniz ki, məni göstərməyin. Bu alınan bir şey deyil.